Saygılı həmvətənlər, salam. Hər vaxtınız xeyir olsun. Canlı verilişimiz efirdədir və biz bu günləri Urmu Gölü haqqında ki, artıq neçə gündür bu məsələyə çox yer ayıra bilmirik. Bugün nəhayət istərdik ki, Urmu Gölü haqqında bir qədər ətraflı yenidən sizə yeni biliklər təqdim edək. Düzdür, dünyada yəni baş vermiş, baş verən hadisələr, regional məsələlər o qədər ciddi yəni olaylar baş verir. Amma sanırıq ki, bizim üçün hər nədən önəmli və hər şeydən daha ciddi Urmu Gölünün tam qurumasının, yəni onu önləmək, onun qarşısını almaqdır. Ona görə ki, hər bir şəhərlərdə hər kəs öz təbiətini qoruyub saxlamaq üçün canfişanlıqlar göstərirlər. Bəzən aşkar, bəzən gizli fəaliyyətlər edirlər. O cümlədən mən son günlərdə bilirsiniz, bütün hər yerdə xəbərlərdə yayıldı və bütün radio, televizyonlar da yəni buna yer ayırdı ki, uzun zaman idi İsfahanda Zayanlar Rud qurumuşdu. Siyosi pola su çatmırdı, yəni ora quruydu insanlar orada, demək olar ki, uzun zaman idi, yəni orada hər halda mən də şəxsən gedib görmüşəm, yəqin ki, görənlər də çoxdur. Gözəl bir yerdi, yəni quruma nəticəsində ora bir az qala biyabanlığa yəni çevrilmişdi. Amma millətin iradəsi nəticəsində dövlətə təzyiq göstərdilər, fişar gətirdilər. Zayanlaruddan gələn su ki, qarşısına səddlər vurmuşdular ki, məcbur etdilər, yəni o səddləri aşsınlar və beləliklə də bir neçə gün bundan öncə həman Zayanlarudun suyu vasitəsilə o Siyosi pol canlandı, su gəldi, doldu. Birazdan biz onun quruması və elə yenidən dolması faktları üçün videoda sizə göstərəcəyik. Əslində, programı iki yəni mövzudan ibarət etmək istərdim. Birincisi, siyasi məsələlər, regionda baş verən olaylar, hadisələr. İkincisi isə Urmu Gölü. Amma Sayın doktor Ziya bəy Sədlur Əşrafi bizim verilişdə telefon vasitəsilə iştirak edəcək və onun yəni vəziyyətini, durumunu nəzərə alaraq səfərdə olduğu üçün biz elə Urmudan, yəni Urmu Gölündən başlayırıq və mən istərdim ki, ilk, yəni birinci sözü elə Sayın doktora biz təqdim eləyək ki, onun fikirlərini bu haqda öyrənək. Daha sonra biz təbii ki, Illinois'un professoru, ki, dəfələrlə Urmu Gölünün haqqında elmi, yəni bir təqdimat aparıb, tədqiqat aparıb və sizə təqdim eləyib, onu bir daha və bir balaca da dəyişikliklərlə yenə də sizə təqdim edəcəyik. Sayın professor sizə bu haqda ətraflı söhbət edəcək Sayın Ziya bəy sədrin yəni çıxışlarından sonra. Çünki təkrar edirəm ki, biz məcburiyyət qarşısında birinci Ziya bəy sıraya qoyduğumuz üçün ona görə ola bilsin ki, verilişimizin gedişatında bir qədər fərqlər olsun. Amma hər halda əsas odur ki, ziyalarımızın fikirlərini biz öyrənək bu haqda bu istiqamətdə ki, nə edə bilərik, nə eləyə bilərik bugünkü hakimiyyəti ki, açıq aşkara, yəni Azərbaycan düşmənçiliyi yürüdür, bu siyasəti yürüdürlər ki, əgər Zayanlarudu eləyə bilirlər ki, ona bir çarə qılalar illərlə, yəni bu çayın qurumasını ki, həqiqətən də, yəni o səddlərin nəticəsində qurumuşdu, ona çarə qılıb onun ağzını açırlar, o səddləri qırırlar, sındıra bilirlərsə, nədən Urmu ətrafındakı gölün səddlərini qırmasınlar, sındırmasınlar və bu günləri bu qədər buna bicanəlik göstərsinlər. Məsələ, normal bir vəziyyətdə, normal bir halda İranın dini rəhbəri Ayətullah Xameneyi Şirvanşaha yox, bəlkə Urmiyə səfər etməli idi. Çünki orada olaylar, hadisələr baş vermişdi, mitinglər, etirazlar orada başlamışdı. Və o çox böyük, yəni İran üçün ciddi bir olaydı. Əgər dünya buna bu cür reaksiya göstərdisə, verdisə, nədən İran dövlət səviyyəsində Urmu Gölünün qurumasına bicanəlik göstərir? Nə üçün Kirmanşaha getdi? Əlbəttə, bunların özlərində hamısının bir səbəbləri var. Əgər bizim Azərbaycanda da, Azərbaycanın batı bölgəsində də
millilərimiz və yaxud oradakı millət silahı olsaydı, silahlı qüvvələr olsaydı, təbii ki, istər-istəməz rejim bunlardan haqq hesab çürüdərdi. Çünki Kirmanşah, onun ətrafı, o tərəfdə, yəni İraq məsələsi, nə bilim, PJAK, PKK filan və bilirlər ki, yəni bu bölgədə silahlı kürdlər daha çoxdur və onun üçün Ayətullah Xameneyi həman ora səfər edir və orada bir növü, yəni öngörü edərək hər hansı bir təşəbbüslərdə bulunurlar ki, nə etmək lazımdır və günlərlə orada qalır. Halbuki, dediyimiz kimi, o səfər əslində Urmiya olmalıydı. Əslində, Urmiya İmam Cüməsi, Həmallah Həsəni, ki, yaxın dostudur və eşitdiyimizə görə yaxşı münasibəti var dini rəhbərdən, dəvət etməliydi və bu gölün qurumasının yeganə çarəsi, bunu alimlərimiz də deyir, bunu oradakı adi insanlar da deyir və hər kəs yəni bunu bilir ki, oradakı sədlərin nəticəsində bu göl qurumaqdadır. Artıq yeni-yeni adalar görünür, bunu dövlət özü yazır, yəni dövlətə mənsub sultanlarının, mühitizistin yəni məsuliyyətləri, məsulları buna işarə edir və bildirirlər ki, Urmiyada bir neçə yeni adalar yəni artıq üzə çıxır. Bunun mənası nədir? Bunun mənası odur ki, yəni tamamilə bu göl quruyur. Yəni göl quruyanda oradan təbii ki, quru torpaq görünər və elə ona da indi adını ada qoysaq, cəzirə qoysaq, yəni birazdan bunların hamısı tamamilə məhv olub gedəcək. Mən istərdim ki, sözü Illinois Universitetinin professoruna vermədən öncə dəyərli ziyalımız doktor Ziya bəy Sədrül Əşrafinin ki, dediyim kimi, çox yəni az bir zamanı var istifadə edək və Ziya bəy, təşəkkürlər. Mən təşəkkür edirəm Günas TV adına. Çox sağ olun və belə bir durumda yəni çalışırsınız ki, öz bilginizi, bildiklərinizi bizim soydaşlarımızla paylaşasınız. Mən məmnuniyyətlə sözü sizə vermək istərdim və mümkün olsa nədən bu qədər dövlət yəni inadkarlıq eləyir? Bu millətin istəklərinə bicanəlik göstərirlər. Urmiya gölü bir tərəfdən qurumaqda, amma bunlar qətiyyən bu məsələyə heç bir yer ayrılmır, ayırmır. Yalandan, nə bilim, filan qədər bu düzə ayırmışıq. Bunu radioda, televizyonda şişirdirlər. Amma məhsullar, yəni Batı Azərbaycanın məhsullar, Urmiya məhsullar, ustandarızı bəyan edir ki, indiyə qədər o həman o puldan bir qran da bizim əlimizə gəlib çatmayıb. Yəni, bunların hədəfləri, məqsədləri nədir və sizcə millətimiz belə bir durumda, vəziyyətdə nə etməlidir, kimlərə müraciət etməlidirlər? Mümkün olsa sizdən eşidək. Buyurun, Sayın Ziya bəy. Çox təşəkkür edirəm Davad bəy, Lütfüzdən, həmin tör ustad ki, təxəssüsləri bu işdədədir, tozih verəcəklər. Mən özüm bunun dalısındaydım texniki baxışdan. Mən özüm bu məsələni oradancı əlimdən gəlib təqib eləmişəm. Eynən o nəticə ki, siz yetişmişsiniz, o nəticəyə yetişmişəm. Bir demək 9 elə novamrıda 9-9-11-də Vəşnin deyirəm novamrı septembrda, 9 septembrda mən bir itilaiyyə üçün Kongre Milliyyəti İran Federalın heyət təhririyyəsinin də başçısıyam. Onu elə mən özüm yazdım. Ünvanı buydu ki, Ayətullah Əli Xamneyi və Əhmədi Nəcad və Məclis-i İslami Dəryatanın qurumasının məsullarıdırlar. İlləti də budur ki, elə o siyasət ki, siz görürsünüz ki, 62% Qarunun suyunu gətirirlər Rəfsəncana, Yəzdə və Quma və xəx əylir o xanımı, bilmirəm, görmüşsünüz əhsin, görmüşsət mən ki, xiyavanın suundan ya Qarunun o zadından içməməli suundan içiri, naçar, eyni onun tayı, o siyasətin tayı ki, orada ərəblərə piyad olur. Burada türklərə, biz türklərə piyad oluruz. Bunun kökü mənim anladığıma əmdi şövinizmin hərəkətinə bağlıdır. Heç belə yəni fişar gəlməsə, xəx doğudan bu məsələnin xətərin ehsas eləməsələ və durmasala
Bu bunlar bu faciəni piyada eləməkdir üçün özləridirlər. İndi baxın, mən bir dənə sözün o karını büyürdüz, bizzat Zadi Zayəndarudu büyürdüz. İndi bir dənə bir nöqtə deyim. İndi ki, qışdı da o məzrəyi bizzat əkilmir ki, orada işlənə. Niyə aşmırlar bu səddəri? Hətta əqəl 3 ay, 4 ay bunlar eləyə bilərlər bu səddəri açalı. Vəli, əvvələn budur ki, veriblə o xalaxasçı, bülüsüz, orada heç təsadüfən mən ona verələ, buna verə də hamısı öz adamlarıdır. O elə sipahın mafiyasıdır və bir mətləbdir ki, mən əlbəttə bu öz mətləbin o ki yazmışam, onun Türkiyə tərcüməsinin qıssasını ərz eləyəcəm. Sonra bir az bir xanımın elə özlərinə yazıb və zat ona işarə eləyəcəm ki, görəsiz ki, qəziyyə hardadır. Yo, ərz eləyim ki, orada mən bu cür başlanıb ki, elə necə ki, Karunun 62 dərsədini ora veriblər, bir faciə yaradıblar ki, həm insanı baxışdan, həm ekoloji, mühiti, zist baxışından, həm iqtisadi baxışdan, həm ictimai baxışdan, bunların hamısı əmdi cəhl və cinunun mafiyasının iqdamıdır, ziddi insani iqdamıdır, millət Azərbaycanın dağıtmağına orada. Orada əgər o dəryaçaq qurusa, 8 milyard ton duz, ki təh məmulu duzda dəyiri, o dağılacaq tamam, həm insanları yaşayışını fikirin ki, gözə toz əvəzinə fərz edin, duz gələd ola. Diqqət edirsiniz, bir qalaca bir qıssa təsəvvürün eləyin bunun. Ondan sonra nə mənə ziraat, elə bu illərim soğanlar aradan getdi, nə mənə ziraat aradan getməlidir. Orada 200 kilometrə can ki, Türkiyə və Ərağı da tuturu, qeyri-qabili zistidir. Yəni, aşağıda ta sənəndə tutuduna can, üstə təqribən Maki elə mümkündür ta gedə, ərz eləyim, Makiyə can. Hətta mümkündür elə oya, çünki bu durmayacaqdır. Necə ki, Ərəbistanın o yeli gəlir, dolur İrana, bu qalmayacaqdır. Özlərinin də alır. Yəni, bir böyük faciədir. İndi bu bir nöqtə idi ki, mən onun elə başında yazmışam. Yazmışam ki, Ayə Vəli Fəqih, Ayə Əli Xanlı və Karguzar dövlətin işçiləri bu faciənin dalısındadırlar. Bu o vaxt yəqinə bu təsəvvür yəqinə dönür ki, 66 dənə nümayəndə ki, bunu imzalamışdılar məclisdə ki, bir iki fəuriyyət ilə ərəsdən ora su yetirilsin, sonra ki rəy tutmağa gəldi, onların 57 nəfəri rəyi müsbət verdilər və 9 nəfəri rəyi mənfi veriblər. Bunun mənası nə mənədir? Bunun mənası budur ki, o 9 nəfər bülüblər ki, vəli o qədər şərafət dəyi oxumuş ki, gələlə, ərz eləyim, durala imzalarının dalısına, öz imzalarını da geri alıblar, dalı alıblar və ona mənfi rəy veriblər. Burada görsənir ki, vəli fəqihin barmağı işin içindədir. Təvəccüh bürüsünüz ki, onlar, o nümayəndələr ki, özləri imzalamışdılar ki, bu cərə hətmən su verilə, onlar rəy verəndə mənfi rəy veriblər. O məclisdə də gülməlidir o məclisə
o sözler için danışıldı. Onlardan hamının ittilası var. Mən televizyonun vaxtını tutmayacağım. Bir iddiası deyirlər, aa gelsinler, gelsinler, ayrıya da dövlət yer versin. Bunlar işləsinler de çatdılar, niye qüssasını elisiniz? Diyor, 14 milyon nəfər bu məsələdə həm Azərbaycanı qərbidə, həm Azərbaycanı şərqimizdə, həm Kürdistanda, bundan sonra da dediğim kimin o birisi məmləkətlərə də sirayət eləməlidir. Yəni bunu bir beynəlmiləli katastrofdir, bir faciədir, diyor. Ona görə elə behaq da xaq bu gözəl şeiri düzəltdi ki, Urmu gölü susuzluqdan can verir, məclis onun qətlinə fərman verir. Ərz eləyim ki, bir, o etirazlar da ki oldu, xob, Cünazda da, xoşbəxtanə orada da, biz iki dənə də mülayim bir mətn yazılmışdı. Biri yazmışdı ki, çox qısa, bir miqdar yazıb orada, o xərçəng ki var Artemia adında, o buranın xüsusiyyətləri nə mənədir bu? İranda lap ən böyük dəryasadır ki, içəridədir. Dünyanın ərz eləyim 2000-ci dəryasasıdır şorluq nəzərindən ki, diri mövcud yaşır. Sonra elə o Artemianın zadına geçib ki, ölü dəryacı vardı. Alman, Fransa, Avropanın məmləkətləri oradan bu gözəlləşmə xanımlara bu arayış vəsaili zat düzəldirlər. Bu çox qiyməti hətta onun Artemianın xaviyardan bahadır. Ondan əgər düzəməlli zad olunsa, sonra da yazıb ki, Xəlic-i Fars'ın adına görə bir belə haiküyü salmışsınız. İndi bu yekaxtı faciəyə niyə lalsın? Diyor, bu biriydi. İkimincisi ki, mənim nəzərimə çox-çox gözəldir. Belə əl ağrımasın. Xanımı Fatimeyi Zəfər Nəcad yazıbdı. Danışməndi mühtərəmə Cənab-ı Ay Məhəndis Ali Yasin. Çox bir mətin kağızdır. Çox-çox və elmi kağızdır. Orada yazır ki, bunun heç dəlil, ayrı bir dəlili yoxdur. Amma bilir, özünüz də bilirsiniz. 40 dənə sədd düzəlib, 14 dənə çayın üstünə, o birisi o əxlərdək gəldi. Onlar da 5 milyard 500 min metr mükəb su qaban almışsınız. Diyor, bu onun zadıdır. Ondan sonra yazır ki, bunun heç nə tozi iqtisadısı var bu səddən düzətməsinin. Diyor, necə ki, kamilən canibdaranə və özünüzə tərəf, öz mənafeyizə görə düzəltmişsiniz. Necə ki, ərz eləyim, komisyonu, dünyanın sədd düzəltmək komisyonu 2000-də bir mətn müntəşir eləyib və bu səddlərin faciələrinə işarə eləyibdi. Ondan sonra yazıb ki, heç tozihi zist mühiti, yəni ekoloji və ictimaisi yoxdur ki, 40 dənə səddi ki, düzəltmişsiniz. Gündən aydındır ki, bu səddlər heç quzarışı, təhlili bu səddlərə görə verilməyibdi. Ki, bu səddlər mühitə nəzərər vurur, camiyyə nəzərər vurur. Və gərnə, Urmiya bu faciəyə rast gəlməzdi ki, bir belə insanın yaşayışı Azərbaycanda, iki Azərbaycanımızda, şərqi, qərbi və aşağıdan da Kürdistanı tutacaq, o əldən də o birisi məmləkətlər ki, mən izah edirəm. Ondan sonra yazıb ki, Xəzərin suni ora gətirmək, ya Ərəsin suni, ya Zab və Diyalə, bunlar hamısı fantezi və uşaq sərimax, elə bu sərahət ilə yazma, əl ağrımasın Fatimə xanım, uşaq sərimax, yəni ki, sözü ki, buludlardan su gətirələr, o da Cümhuri İslamidə, diyor, ərz eləyim ki, bunlar hamısı
metruk olunmuş bir yollardır. İşe de gelmez diyor. Ve çok çok da bunların hazinesi olacaktı, harcı olacaktı ki de hiç vez bu işler görülse de 5 milyar 500 bin litre su yani ora tökülmeyecek ki deryasanıza dola. Ondan sonra yazır ki 2 kitap yazılıbdı diyor bu mevzuda ki bunlara referans veribdi. Biri ahiminci vahə, vahə o çöl arasında tək qalan abadlıqlara deyərlər. Bəli, burada əksinədir, yəni çölə dönmüş bir abad yer. Deyir, xanımı Sandra Postel yazıb. 2-ci kitabı da Patrick McCallie yazıb, lal olmuş, səsdən düşmüş, qəşəh lüğətin desək, çaylar. O çaylar ki, qurudubla da o çayların səsini eşitmə olur. Bir dənə də ki, elə ərz edeyim, 2000-də zat dünyanın öz bancı cəhani özü müzad edibdir. Səddər və tosa əmənasın adı. Development və səddərin görə o kitab. Bunların üçünə də referans verir. Deyir, fəqət bir dənə yol var. O da budur ki, sədsazlığın bu məmləkətdə qabağı alına. Ki, bixud xəşlənir və onun üzündə izafə edir ki, o zərrinə rut, siminə rut ki, dəmən cıqatı tatağıdır. Onun aşağısında sən suya ehtiyac yoxdur. İndi o qədər su çoxalıb ki, o səddi bağlayandan sonra məcburla suyu çəkələ tökələ işiyə. O mütaliəsiz işlərə görə təhlili zad eləyib və bu səddlərin də düzəlməsi xalqın, millətin büdcəsindən onların maliyyatlarının və ya geçinəcəklərinin ağzlarının kəsib o səddləri düzəldisiniz. Bir təh yol ki, düz nəzərə gəlir budur ki, bu səddlərin suların açasız, qısa müddətdə bala-bala başlanıla bu səddlər aradan getməyə, getməsinə və taza sədd düzətməyəsiz və müqavimətlə sədd düzətməyin qabağında gərək dayanaq. Ələ arımasın bu xanımın ki, bu gözəllikdə məsullara çox da mülayim, bidunin ki, tüt söz dayanışa, bidunin ki, zat, vəli dedi ki, şərəf olsa, fəqət bu lüqəti deyirəm, və bir siyasi niyyət dalısında olmasa ki, faziə ilə Azərbaycanı rübəru eləyələ, kafidir bu. Elə o məqalənin özü, ki, müstəqim də məsulun özünə yazıbdır, kafidir mənim nəzərimə və sizi də var olasınız ki, bu mətalibi daim gərək Cavad bəy deyilə və o qədər deyilə ki, xəx bülələ nə faziə ilə üzbəgözdürlə. Özləri ki, heç, aslan orada da yaşamaq olmayacaq. Bəli, buyurursunuz. Bəli, çox təşəkkür edirik sayın doktor. Mən də sizdən çox sağ olun. Yəni zamanınızı qoydunuz bizim ixtiyarımızda. İnşallah ayrı vaxtı, münasib bir vaxtda daha çox yəni sizin huzurunuzdan istifadə edərik. İndi bilirəm ki, təşəkkür edirəm. Mən də sizin bən baxanların və əziz ustadın da sözlərinə qulaq verəcəm sonra. Təşəkkür. Bən çox sağ olun, minnətdaram. Sağ olun. Belə əziz vətənlər, biz qısa aradan sonra Illinois Universitetinin Profesoru Sayın Doktor Konri Bey yine size Urmgölü ile bağlı geniş ve etraflı bilgi verecek. Ama dediğim gibi bir aradan sonra.
şəpəli xəzər üsyan koparır, çırpınır döyünür urmu dərdinə. Araz qolu bağlı, gözləri yaşdı, yenə həsrət çayı yasa batıbdı. İgidlər yurdunun gözü bəbəyi, güllərin gəlini urmu gözəli. Güllərin gəlini yurmu gözəlin. Təbriz Bakı zəngan əl ələ verin. Yağlar urmunun canın dalınlar. Ərdəbil qoşatay əl ələ verin. Yağlar urmunun canın dalınlar. Kızın setleri kıracak, kurtuluş marşını sende çalacak. Köşeli kuşların geri dönecek, yamaçlarda ceylan cüyür gezecek. İgidler yurdunun gözü bebeği, güllerin gelini yurmu gözeli. İgidlər yurdunun gözü bəbəyi, güllərin gəlini yurmu gözəli. Qıldır Şəki Gəncə parıda qaldınız, yağlar urmunun canın dalında. Həmədan yana parıda qaldınız, yağlar urmunun canın dalında. Güllərin gəlini yurmu gözəli. İgidlər yurdunun gözü bəbəyi, güllərin gəlini yurmu gözəli. Təbriz Bakı zəngan əl ələ verir. Yağlar urmunun canın dalınlar. Ərdəbil qoşatay. Bəli. Bir daha hər vaxtınız xeyir əzizim vətənlər. Gördüyünüz kimi ekranda da Azərbaycanın gəlini sayılan Urmu gölü tamamilə məhv olmaqdadır. Artıq yeni-yeni adalar, yəni cəzirələr görünməkdədir suyun içində. Və suyun rənginə də diqqət eləsəz, tamamilə, yəni aşağı hissəsi, o gördüyünüz o körpüdən aşağı hissə tamamilə, yəni su sayıla bilməz artıq. İndi bu şəkildə biraz köhnə şəkildir, amma yeni şəkildə tamam, yəni ora duzlağa təbdil olunub. Körpüdən biraz üstə, o da orta səviyyəsində, çox az, yəni su qalır. Mütəxəssislər hesab edirdilər ki, ola bilsin ki, 5-6 il yəni müddətinə çəkə gölün quruması hələ vaxt aparar, amma görünür, bu bir qədər sürətlənib. Bəlkə də bir il zat filan, yəni belə ki, gedir görkəmi, davam gətirir-gətirmir. Hər halda mütəxəssislərimiz bu məsələni daha bizdən yaxşı deyəcəklər. Sayın Profesör Doktor Kondru bəy birazdan bu haqda sizə geniş ətraflı bilgilər verəcək. Mən bunu əlavə etmək istərdim ki, hər halda təbliğat naminə də olmuş olsa, qəzetələrdə xüsusilə ruznamələrdə, Urmgölü web sitələrdə diqqətdədir. Hər gün demək olar ki, onun haqqında yazılar yazılır. Bəziləri, yəni vicdansız yazılar, bəziləri vicdanlı. Mən məsulları deyirəm, təbii ki, dövlət adamlarını deyirəm. Çünki elələr var ki, məmurların, məsələ, İfazət-i Mühitizistin məsulu Qərbi Azərbaycan işi bəyan edir ki, hardasa bir 20 sant yağışdan sonra
son qar yağışdan sonra Urmugölünün suyunun səviyyəsi qalxıb. Yəni tamamilə ağ yalandırlar və digər ayrı məhsullar gəlir bunu inkar eləyir ki, əksinə daha da cəzirələr peyda olunub. Bu get-gedə də bir qədər də yəni bunun çevrəsi daralır, yəni su ortalığa sığışır. O mənada ki, yəni quruyur. Orada bəzi cəzirələrdə olan heyvanatlar ayrı-ayrı cəziriyə köç eləyir. Çünki artıq qurudur, quru ilə gəlib gedirlər. Yəni cəzirədən o bir cəziriyə artıq su yoxdur. Yəni buna cəzirə də demək olmaz. Çünki bəzən də elə orada heyvanlar var ki, onların yaşam şəraitləri cəzirələrindən asılıdır. Hansı cəzirədə yəni onlar sağlam qala bilərlər. Ki, qalan bəzi yəni heyvanatlar, nə bilim, həşəratlar filanlar ki, var danışırlar haqqında, onlara mən işarə edirəm. Yəni, bu vəziyyətlə Urmugölünün fatihəsini yəni, artıq tamamilə çevirmək olar. Biz sadəcə bu məsələni bir qədər Sayın Doktorun çıxışından sonra ətraflı sizə başqa çaylardan, göllərdən müqayisə edib faciənin nə qədər dərin, daha bir daha dərin olmasını çalışacaq ki, soydaşlarımız, oradakı soydaşlarımızı başa salaq. Çünki hər halda mən təkcə deməzdim Güney Azərbaycan, ümumiyyətlə müsəlman dünyasında elə biz özümüz daxil xarakter budur. Yəni bir xəstəlik gəlib bizi boğazımızı yapışmasa, bizi yəni ölüm yatağına aparmasa, biz o xəstəliyin üstünə düşmürük. Tamamilə yəni iş işdən keçəndən sonra həkimə müraciət elə, nə bilim, hay haraysa salmaq filan bəhmən. İndi bizdə də bu göl eyni bu məsələyə bənzəyir. O vaxt ki, o sayın doktor Ziya bəyin dedici kimi o havada o duzun göynərtisi orada insanların gözünü eşməsə, yəni o göynərti gözlərini yaşartmasa, onları o yatağa, o xəstəxanaya və yaxud o xəstəliyə düçar etməsə, bu millət tamamilə ayağa qalxmaz. Ya gərək gələ yapışa xılxasından. Ondan sonra millət deyək ki, bəli, da biz ölürük, onda da gec olacaq, onda da heç bir iş görə bilməyəcəyik. Zamanı indidir, işi görməyin, etirazın zamanı indidir. Və siz, mən təkrar edirəm, Sayın Profesör Doktorun təqdimatından sonra bəzi videolar sizə təqdim edəcəyik ki, görəcəksiniz ki, millət yəni necə öz mühitinin qaydına qalır, öncədən təşəbbüslər göstərirlər və nəticə alırlar. Sayın Profesör Doktor, təşəkkür edirəm, çox sağ olun. Mən sanıram ki, sizin hər halda universitetdə vaxtınız qızla bərabərdir, orada işlə məşğulsuz, amma Günas TV-nin xahişini yerə salmadınız və biz hesab edirik ki, bu mütləq lazımdır. Bir daha o slaydları göstərmək, yeni bəzi əlavələr də mən gördüm ki, haqqında bir ətraflı bir qədər söhbət edəsiniz. Ki, millətimiz bir daha yəni bu faciənin əzəmətinə, böyüklüyünə pey aparsınlar ki, bu şuxluq eləyən bir məsələ deyil, ciddi bir məsələdir. Bu göllə bərabər o məntəqəni bütün məhv eləyəcək. Mən bir daha sizə çox sağ ol deyib və məmnuniyyətlə sözü sizə vermək istərdim ki, Urmugölü ilə bağlı əgər yeni gəlişmələr də varsa, təbii ki, bu söhbət əsnasında sizdən eşidəcəyik. Məmnuniyyətlə mikrofon sizdədir, söz sizdədir, buyurun. Səvət bəy, mən də sizin hüzurunuza və həmçinin aid ötür sədrin hüzuruna və tamamı o bu televiziyona baxanların və səsimizi eşidənlərin hamısına salam ərz eləyib və hamısına hər vaxtınız xeyir deyirəm və icazəsinlə təşəkkür edirəm ki, məni yenə dəvət elədiniz, bir miqdar tələş eləyim, açıqlıq gətirim ki, bu faciə nə qədər əməkdir və nə qədər biz ya onun mordində bəhs eləyək və özümüzə amad eləyək. Əlbəttə, mən bu lazdan bu verilişə idamə verirəm üçün o məntəqədə, bu gölə yaxın yerdə anadan olmuşam, orada böyümüşəm, orada soxlu təhqiqat aparmışam, bu gölü yaxından tanıram, onun ətrafını hər qismətdə, həm cənubda, şümalda, qərbdə, Azərbaycan qərbidə, yəni ki, öz şərqi, Azərbaycan şərqidə buranı yaxından tanıram. Yəni, bu dəyə ki, bir seyri mətalib oradan-buradan cəmavərliq eləyib və iray eləyəm. Əgər slaydları qoysaz, mən gedim əvvəlin slayddan başlayım ki, bir miqdar o rüsiyyət rahat ola onun dərk eləməqi. Əvvəlinci slaydda
Həmçinin görülür, Urmu gölünün faciəsi, bu bir əmək faciədir, əmək bir məsələdir. Sol tərəfdə, nəxşədə görsənir ki, Urmu gölü harada vaqı olubdur. Xəzər görsənir, Azərbaycan görsənir və Azərbaycan içində görsənir. Vəsət şəkil görsədir ki, Urmu gölü Qəbləzi faciə nə cürüdür? Çox bir duru, bir gözəl abı suyu və heç günə də məsələsi yoxdur. Və sağ tərəfdəki şəkil də görsədir ki, Urmu gölü alan nə vəzidə qalır və bundan da pislər olacaq. Lütfən gedin ikinci slayda. İkinci slaydda mən də qabaqçı dəfələr üçün tozif verilibdir. O mətalibə getmirəm. Xülasə edirəm burada ki, biz alan 3 dənə şeyi çox yaxşı bilirik. Bəd əzindi hüdudən bir 2 il ya 1 il yarım bu məsələni həllaşlı eləməkdən, bəhs eləməkdən, yazmaqlar, məqalələr, verişlər, prezentasiyonlar. Biz alan 3 dənə zadı kamilən bilirik. Əvvəl bu bilirik ki, bu bir dənə faciədir. Bu, yəni, əmik bir faciədir. Bu faciənin də adı Urmi gölünün qurumağıdır. Yəni, Urmi gölü quruyur. Bu bir dənə faciədir, biz bunu bilirik. İkinci mətləb bunu bilirik ki, biz bu amili qurumaq nə mənədir? Dəqiqən, yəni, bu 2 ilin ərzində və hətta ondan da artıq bunu bəhs eləmişik, bunu də müxtəlif mütəxəssislər, müxtəlif o alimlər, müxtəlif əfrad bunu bəhs eləyib. Axırda buraya yetişmişik ki, bu Urmu gölünün qurumağının əsası o niyaz olmayan sətlərdir. Yəni, əlbəttə 100% bu dəyəri, bəli hüdudən 90 ya ondan çox dərsədi, yəni 90%-dan çoxu bu sətlərin olmağıdır. Üçüncü də budur ki, biz ələn bu mərəzi təşkil vermişik. Bu mərəzin amilini də tapmışıq və bilirik bunu nə cür əlac eləyək, müntəha biz təlaş eləmirik bu məsələni həll eləyək. Bu dəqiqən bir dənə məsələdir ki, vaqiyən mənə əzab verir və mən bilirəm ki, həmçinən ki, cənabız və Aydırtı Ziyasət də buyurdular, ayrı həmkarlarımız da, həmvətənlər də deyirlər. Dəqiqən bu məsələdir ki, biz əzab verir, biz vəxti mərəzi təşkil vermişik. Biz vəxti mərəzin amilini təşkil vermişik. Bəli, heç bunu təlaş eləmirik, bu mərəzin qabağını alaq. Yəni, özümüzü dara çəkirik. Elə bilim ki, mən barmağımı qoymuşam bir dənə ağacın sarçubəsinə, fişar verirəm, özümü aradan aparam. Yəni ki, özümü dara asıram. Dəqiqən, buna bir müşabih bizə. Lütfən gedin üçüncü slayda. Üçüncü slayda bu tazalığı yoxdur, bunu hamımız bilirik. Urmu gölü böhtərin dəryası ya göldür, Xavərmiyanədə. Xəzər dəryasəsi böhlüğuna görə dərya sayılır dünyada. Vəli, Urmu gölü böhtərin dəryasədir. Xavərmiyanədə və bunun nəqşi təbiyyətdə tadil bərqərarlamaqda çox mühümdir. Bu 2-ci ya 3-ci şor göl sayılar dünyada. Həstəliyi var, hansı məqalələ oxuyaq. Çox yerlərdə 2-ci, bəzi yerlərdə 3-ci sayılar. Bu elə mühümdir. Mühümdir budur ki, bu özü bir böhtərin dəryasələrdən ya göllərdən biridir. Dünyada və özü də haiz əhəmiyyət. Üçüncü budur ki, bu o qədər əhəmiyyəti var ki, bunu Sazmanı Milal gəlibdir UNESCO-nun təriqi ilə bunu bir namı Parki Milli tanıyıbdır. Ki, bu özü bir çoxlu bəhsidir və bəhs olunubdur. Qabaqçılar mən təvəssü olmuşam. Ayrı həmkallarımız bunu müvəddəb bəhs eliblər və biz bilirik ki, bunun fəvaidi, bunun məhəssinatı nə mənədir? Müntəhə mərətib biz zahirən bu məsələni əldən veririk ehtimalən Sazmanı Beynəlmiləl dahi bunu o özünün səbdindən çıxada və Parki Milli unvanda Sazmanı Milləlin ziri nəzərində bunu tanımaya ki, bu da qabili təəssüfdir. Mən gedin 3-4-cü slayda.
Dördüncü slaytda yine görsədir ki, bu, əlbəttə, bu mətalib qabaqda görsədilibdir. Bu göldə haləti normalda ki, qurumamışdan qabaq, hüdudən 33 milyard, yəni 33, ondan sonra 10 və təvani 9, 33 milyard mükəyyəb su var. Hala biraz az çox, biraz azalırdı, biraz çox alırdı. Normal halətdə. Bu gölə hüdudən biz təqribən 6 milyon metr mükəyyəb su, ya 6 deyək milyard, Türkiyədə farsızda milyard ünvanı olur, su gərək gələt və buradan əradan gedirik, buxar əsərində, ayrı məvaridə. Bir belə su gəhə bu gölə gələ, bu tadili, təbiisin normal halətdə hifz eləyək. Bilirik ki, bu 6 milyard, 6 bilyon metr mükəb, kubik metr su 3 yerdən gəlirdi. Ömdəsi çaylardan gəlirdi, ki 13 dənə mühüm çaydı, tamam il axırdı bura. Mən yaxından bunları bir bəbir görmüşəm. Yəni, tənha bu dəyə eşitmək. Mən dəqiqən bu çayların hamısını qabaqda gedib bir bəbir görmüşəm. Bunlar həmişə su gəlirdi burada, dər. Tökülürdü o gölə. İkimincisi ki, aradan gedib, təqribən alan bu səddər, bu səddərin vurmağından ki, bəziləri 37, 40 ya və çox səddə dəqiqən mən şümarəsini bilmirəm. Zahirən 30-dan çoxdur və bu səddər bahis olub ki, bu çayların suyu ki, gölə tökülürdü, hamısı qabağa alınsın. İkinci qisməti, buranın bir miqdar suyu da bu sel sularından gələr. Ümumiyyətən bahardadır, baharın təqribən vəsətindən axıra. Tənha indi bu gölə su ki gəlir, həmən bu bəzi sel sularıdır ki, bir illəri də zahirən yağınlıq yaxşı idi. Buna görə su da bir miqdar gəlmişdi, biraz təfavüt eləmişdi. Bəli, bu mənidar dəyiri. Yəni, bu eləyənməz ki, bu gölü həmişə o diri saxlasın. Üçüncü də, buranın o çeşmələridir ki, aşağıdan çıxırdı, ki, bu özü də bir ayrı bəhsidir. Müfəssəl bu bir bəhs ola bilər ki, yeraltı sularına bəstəliyi var bunun, bağlıdır. Bunlar da aradan gediblər. Yəni, dərvaqə indi 3 dənə mənbədən su gələrdi. Biri çayların suyudur. Bunlar sət vurmaqla aradan gediblər. Biri o çeşmələri çıxardı. Bunlar da bir miqdar çoxlu quyular vurmaqla aradan gedib təqribən. Tənha su ki, bura gələ bilər, bir miqdar yağış suladı, o da sel suladı. Onların da hətta bir miqdar qabağını alıblar. Bəzi yerlərdə mən dəqiqən yaxından görmüşəm, onlara da sət vurublar, onlar da bir miqdar qabağını aldı. Sən gedin 5-ci slayda. 5-ci slaydda da yenə mən qabaqda bunu görsənilibdir. Burada görsədir ki, bu 13 dənə çaydan, hangi çaydan nə qədər bura su gələr. Bir dəfə də mən gedən işarə eləyim ki, ümumiyyətən buranın suyu Tatau, Cığatı və Tatau'dan Kəman Zərinərud və Siminərud'dir. Hüdudən %55 çay suları bu iki çaydan gəlirdi. Ondan sonra obru çaylar ki, mühüm idi. Biri Qudar çaydı, ondan sonra biri Nazlı çaydı, biri Mahabat çaydı, biri Barandı çaydı. Ki, bunlar ümdədilər və öbürü saylardan da %4, 3, 2, 1, 1 su gələrdi bura ki, məcmuən bu çay suları ki, bura tökülərdi, %100-ün nişan veririk. Bu iki o cığatının və tatağının qabağına neçə sətlər vurulubdur, həm o çayların qabağı, həm o çaylara tökülən çayların qabağı da alınıbdır. Daha indi biz bu çaylardan bu gölə təqribən dahi su gəlmir və bu ümdə qurumanın amili bu gölün həmən bu çayların qabağını almaqdır. 6-cı slayda lütfən gedin. 6-cı slayda bir dəfə də mən orada nişan verirəm ki, təqribən çayların hamısının qabağına sət vurulubdur və bu sular ki, bu gölü diri saxlardılar, mürəttəb ora, yayma qış, 4 fəsildə axardı, gələrdi, onu normal halətində saxlardı.
bunlar aradan gedib və bir dəfə də təkid edirəm, dübarə də təkid edirəm ki, bu gölün qurumağının əsası, həmçinin ki, siz də qabaq söhbətinizdə buyurdunuz, Zahid Öztürk də işarə elədi, bu çaylardır. Bayır adamlardakı məqalə yazıblar, onlar da işarə ediblər. Yəni, ayrı bir mordi yoxdur. Gedək 7-ci slayda. 7-ci slayda görsədir ki, bu göl 1374-də təqribən nə cürüdür? O həmvətənlər ki, istəyirlər, biraz diqqətlə baxalım. 1374-cü şəklə baxsaq, görürsünüz ki, yuxarıdakı qırmızı dairədə cəzirə-i şahidir. Bu cəzirə-i şahı orada cəzirədir. Yəni, mən buranı lap belə yaxından tanıram. Deyə bilirəm ki, qəviyyən hüdudən bir 15 dəfə mən bu cəzirə-i şahıya müsafirət eləmişəm, dövrəsində dolanmışam, buranın vəsəti dağdır, o dağın üstündən neçə dəfə mən çıxmışam, əmmişəm o tərəfinə, yaxından tanıram. İlxıçıdan gedir bura, dəqiqən o məntəqə indi də gözümün qabağındadır ki, nə vəzidədir, bura su olardı və burada ki, 7 dənə kət var idi, bunlar hamısı cəzirə idi və bura o Təbriz tərəfindən ayrı idi. Aşağıdakı qırmızı xəttə də ümdə cəzirələri bu gölün cənub tərəfindən nişan verir ki, hüdudən Miyandab, Binab və Əcəbşir tərəfləridir. O cəzirələrdə var idi və suyun içində idi. Çox bunlar əzişli bir cəzirələrdir. 1381-də vəsət şəkildə biz görürük ki, yavaş-yavaş bu cəzirə-i şahı yapışıbdır quruluğa və dahi bu cəzirə halətindən çıxıbdır. Və mən bunu axirin dəfə ki, hüdudən 2 il qabaq orada müsafirət elədim. Getdim, bu yaxından gördüm. Təqribən daha orada su yoxdur. Həmən o qırmızı dairənin sağ tərəfi ki, biraz həmvar görsənir. Onlar təqribən hamısı ağ və duzudur. Burada əlbəttə ağ görsətmir. Bəxatın ki, bu satellite şəklidir. Və aşağısı da, o həmən gölün də aşağısı ki, vardı. O aşağı qırmızı dairə. O da göstərir ki, yavaş-yavaş aşağısından göl quruyur və su dalı oturur. Təəssüflə, geçən il görsədir o sol tərəfdə, biz də görürük ki, bu göl təqribən o yol ki, vurubla Cəzir-i Şahını vəsləli Gülmanxana bəndərinə, Urmiyyə tərəfinə, ondan cənub tərəfisi təqribən aradan gedir. Buna xatir ki, daha orası su gəlmir. Oran da ümqü az idi, o cəzirələr də cəzirəli xalətin əldən veriblər və indi dahi təbdil olublar bir dənə batlaqlara, tuzluqlara və çox bir xətərnak yerlərə. Hala deyək ki, bəzi vaxt mən bəzi məqalələr oxururam, ya eşidirəm ki, hətta bəzi o həmvətənlər və ya məhsullar da deyirlər ki, xeyr, bura ümumiyyətən yağış məsələsi idi. Yəni, tüm yağış yağmıb bu nesili geçəcək nesildə, ona görə bu göl quruyur. Ona görə mən o gedək 8-ci slayda ki, bir dəfə də mən təkid edim ki, bu mətləb düz deyir. Necə ki, 8-ci slayda görsədirim, o şərqi tərəfində Kəspiyənsi, həmən Xəzər də dənizidir, dəryasıdır. Ondan sonra Urmi gölünü, Lake Urmiya görsədirim. Təbrizlə Urmiyənin vəsətində və biraz da o özdə Türkiyədə Van gölün göstəririk və şümalda da biz Ermənistanda da bu gölü göstəririk və Azərbaycanda da biri vardı, əlbəttə biraz nəxşə uduruz ki, bu da düşmübdü. Azərbaycanın qərbindədir, təqribən Ermənistan gölündən biraz o özdədir, Gəncənin yaxınlığındadır. Bunların mən hamısını yaxından görmüşəm. Yəni, Xəzəri də görmüşəm, Van gölündə görmüşəm, Ermənistandakını da görmüşəm, Azərbaycandakını da görmüşəm. Hamısı normal halətindədirlər. Əlan, yəni, əlan bu dəqiqə onlar normal halətindədirlər və
Və onlar da görürük, həmən məntəqədə vaq olublar. Məsələn, Van gölü, hüdudən bir təqribən 140-50 kilometr tərəfdə heç normal halətini əldən vermib. Həmçinin Xəzər də normal halətini əldən vermib. Ermənistandakı da normal halətini əldən vermib. Azərbaycandakı da normal halətini əldən vermib. Tənha Urmu göldü ki, quruyur. Bu, yəni, əgər biz deyirdik, yağış, qar, ki, məcmuən deyək, barəndəki ünvanda, precipitation ünvanda biz bunları ünvan eləyək, yəni, bunlarda da təsir qoyardık, heç birində qoymayıb. Bu da yine bunu təkid edir ki, bunun qurumağı, Urmu gölünün qurumağı qeyrəz yağışlardır, qeyrəz yağmaqlar, qar və yağışdır. Və o da həmsinan ki, bəndə də dedim, və öbürü həmkallarda deyiblər və siz də dediniz əvvəldə, Sətlərin olmağıdır. İndi biz gedək 9-cu slayda. 9-cu slayddan mən başlayıram bu dəfə. Təkid eləyəcəm ki, biz bu sətlərin vurmağı ilə, sətləri bina eləmağı ilə, ya Azərbaycan şimalda sətlərə deyirlər bəndiləri, ya bu bəndiləri, bu sətləri olmağı ilə nə mənə ələ gətiririk və nə mənə əldən veririk. Əvvəlinci slaydı ki, 9-cu slaydıdır. Orada mən nişan vermişəm ki, 3 dənə burada təqribən mümkündür. Biz nəzərdə tutaq ki, biz 3 dənə morid ələ gətiririk. Biri budur ki, tolidatı kişavərzini, ya məhsulların tolidini soxaldırıq. Bu zahirən əvvəldə bir miqdar müsbət nəzərə gəlir. Həmçinan ki, məsələn, bir nesil qabaq, çundurun tolidi həmən məntəqədə bir çoxlu çoxaldı. Bu, bir nesildə mümkündür bu nəzərə gələ ki, bəli, biz bu sətləri vurduq və bu yerləri ki, yağışla suvaraldı, soğulardı, yağış suyla olardı. İndi biz suvarırıq, buna məhsul götürürük. Əlbəttə, çundurun indi Tolidi biraz azalıb, ayrı məhsullar tolid edirik. İkincisi budur ki, biz burada balıq tolid edirik. Dəqiqən mən bilmirəm nə qədər balıq tolid olunur. Bəli, imkanı ki, bu sətlərin dalısında, həmən o sularda, göllərdəki balıq tolid olur, imkanı var. Üçüncü bu ki, bu morid nəzərə gələr ki, biz buradan bərq tolid edirik. Dəqiqən mən bilmirəm ki, aya bərq vağən tolid olur, bəli, olsa da bu elə bir qabili təbəssür dəyiri, yəni bu bir təqribən biz yəqin negligible, yəni bir mənidar halətdə bərq tolid olmur. Mən qeydəcəm bunlara, bunlardan sivay ki, ayrı bir, deyək, bir hədəf olaydı müsətlərin vurmağına və mən bu nəzərimə gəlmədi, ayrı yerdə də görməmişəm. Və fikirəm ki, bir ayrı hədəfdə yoxdur. Fəqət bunu zikr edirdilər ki, keşavərzinin burada tosa tapmaqla, balıq tolid eləməklə, biz burada şoğl icad edirik bir teydada. Mən buna qeydəcəm. İndi gedək öbürü slayda, 10-cu slayda. Burada mən tozir vermişəm ki, biz bu sətləri vurmaqla nə mənə əldən veririk kullar. Başda görürük ki, priceless lake. Bəzi mənabi təbii, təbii mənbələr və ya bəzi vəsailər ki, bunların ərziş təyin eləmək olmaz, bunlara deyərlər priceless. Yəni, bunlara ərziş təyin eləmək olmaz. Bunların o qədər ərzişi çoxdur ki, heç kəs bunlara əz nəzər maddi ərziş qayıl olamaz. Ona görə bu lake, bu göl priceless-dir. Yəni, bunların o qədər ərzişi var, əz nəzəri təbii, əz nəzəri ictimai, əz nəzəri təfrii, hər nəzərdən iqtisadi o qədər var ki, bunlara qoymaq olmaz. Əzümlə bunların ərzişlərindən biri tibbi ərzişləridir. Ki, mən əndi bir dəqiqə sonra gələcəm. Ondan sonra təfrihi ərzişləridir. Mən bunları lap yaxından görmüşəm. Yəni, bu dəyək ki, mən burada Amerikada bunları, məsələn, internetdən götürəm, web-saytdan götürəm, ya ayrılığından, məsələn, itilə lazer elə bunlar. Yəni, mən bunların böyümüşəm orada. Bunları belə
onlar yüzlər mərtəbə orada mən görmüşəm. Yəni bu deyil ki, biz deyək uzaqdan uzağa kəlmə deyirlər bunlar mənə. Bunlar mənə vaqeyyətlər oradakı özüm ləms eləmişəm. Özüm görmüşəm və özüm bunların ərzişini təqribən dərk eləmişəm. Ondan sonra natural balance. Bu gölün olmağı oranın təbiyyətinə bir dənə balans verirdi. Yəni bura o göl olmasa, ora təbdil olur bir dənə çölə. Çölə təbdil olanda tamamı bu vəziyyət ekolojik ki var idi, bu bəhəm deyil. Məsələn, bu gölün olmağın 33 milyard kubik metr ya metr mükəb suyun olmağı oranın dəmasını mütadil elirdi. Gecə mütadil elirdi, gündüz mütadil elirdi, qışdə mütadil elirdi, baharda mütadil elirdi, yayda mütadil elirdi. Ki bu bir balans təbii idi. Bir normal halətində ora balans verirdi ki, bunun aradan getməklə biz kulli orada bir qeyri-normal vəz vücuda gələcək əz nəzəri dərəcə hərarət və ayrı məsələ. İkinci qisməti priceless natural resources, yəni ərzişli mənabə təbii. Bu ərzişli mənabə təbiidən biri buyurdu ki, artmiya, həmən meygu ya xərtəng idi ki, tənha növ idi, tənha qunədir əz nəzər elmi ki, orada varımız. Bu aradan gedir. Əsən dünyada bunun heç vaxt icazə verməzlə bu aradan gitsin. Belə bir şey olsun. Yəni, indi sazımanı millər, dövlətlər, danışqahlar, universitələr, tamam məhəqiqlər səy elə ki, hər bir zad ki, istəyir aradan gedə, onun qabağın altına. Bu illətə görə ki, ekoloji sistemində hər mövcud bir dənə bir zəncirin bir həlqəsi kimindir. Yəni, o təbiyyət hər məntəqə əz nəzər ekoloji ki, bir dənə bir zəncirdir, zəncir kimindir ki, burada hər mövcud, hər diri mövcud və hər ekoloji ki, faktor onun bir dənə həlqəsidir. Yəni, bir dənə həlqəsi orada aradan gedəndə bu zəncir bir-birindən paşidə olur, açılır. Yəni, burada vəxt açılanda dərvaqət dəqiqən biz eləyən mürəkkəbdə bulaq ki, nə ittifaqlar düşəcək və çoxlu məsələlər, təbii məsələlər qabağa gələr ki, bunlar fəcə amizdir. İkinci mürid planned genetic. Mən indi bir ayrı slayda nişan verəcəm ki, mən şəxsən yəni bunu özüm təkid edirəm. Burada danışqahı və məhəqqiq həmkarlarımızı dəqiqən bülürlər. Bu məntəqə əz nəzəri genetik, giyahi, bitkilər genetikisi dünyanın lap o torbar, ərzişli məntəqələrindən biridir ki, biz bu gölün qurumağı ilə və bahis olacaq ki, bunlar ki, milyon illər zaman aparıb vücuda gəlsinlər, bu genlər vücuda gəlsinlər, nə qədər bunlar ərzişlidir, bunlar aradan gedəcək və əlbəttə çoxlu ayrı mənabə təbii də aradan gedəcək ki, mən burada dahi artıq bura təkid eləmirəm. Üçüncü budur ki, agriculture production. Nə tənha burada o qədim bir məsəl var idi, deyərdi ki, bu toyuq nəzərə istəyirəm, əgər pis olsa bağışlayın məni, deyərdi bu toyuq yumurtlamadı, falasını da içdi. Toyuğa yumurta qoyardılar ki, falı üçün o yumurtlasın. İndi bizim orada bir tolidat məhsulumuz var idi, çox da ümdə idi. Məsələn, Məraqədə, Ərzəlim, Əcəbşirdə, Binabda, Miyandabda, Mahabadda, Urmuda, Salmazda, Şəhzistərdə, bunların hamısında var idi. İndi deyirik ki, biz bunları çoxaldırıq. Xeyr, bu cür deyirik. Nə tənha biz çoxaltmayacaq, qabaqda olanlar da aradan gedəcək. Buna xatir ki, vəxti tufani duz qopdi, sinomi duz qopdi və orada dahi nə qabaqçı qalacaq, nə indi vücuda gələn qalacaq. Hamısı aradan gedəcək. Buna xatirdir ki, o həmvətənlər, o əfrad ki, təkid edirlər, xeyr, biz bu sətləri vurmaqla, biz kəşavərzi məhsulun ya
ümumiyyətən məvadi qəzai məhsul təhlil edirik və biz burada şoğlu bizi də gətiririk. Bunlar hamısı qabili hesab bəhsidir. Yəni, bu duzun tufanın qabağında dayana bilməz. Dördüncü mürid ki, biz burada əldən veririk, human health-dir. Yəni, əfradın, insanların məsələyi hesab səlamətliğidir. Toplulara mən təxəssüm icazə vermir ki, buna artıq təkid edəyəm. Vəli, bürünüb ki, əgər bu tufan duz tufanları ki, vücuda gələcək, bu gözlərdə əsər qoyacaq, tənəffüsdə əsər qoyacaq, insanların fiziolojisində əsər qoyacaq, bu məsələyi dəri məsələlər qabağa gətirəcək, pustu məsələlər qabağa gətirəcək və çoxlu ayrı zatlar təqribən deyə bildik ki, orada yaşamaq, insandan yaşamaq aradan gedəcək və nəhayətdə beşinci mövrət budur ki, zindəganlıq orada təqribən aradan gedəcək. Yəni, bəzi kivarədi zindəganlıq, kişavərzi, bazarı, ərzəlim, hər nə o zindəqanlıq bu təsir yaratacaq və ehtimalən daha biz quruyandan sonra, bir müddətindən sonra burada zindəqanlıq eləmək ehtimalən məqdur olmuyor. Hətta qəl normal halətində məqdur olmuyor. Görürsünüz ki, biz nə qədər şeylər bu qurumanın əldən veririk. Mən gedin 11-ci slaydda. 11-ci slaydda mən bu iki dənə moridi, o ki, ələ gətiririk. O ki, əldən veririk bu gölün qurumanın əsərində, ki, qurumanın əsəri də sətlərin əsərindədir. Sət vurmaqların ya bənd vurmaqların əsərindədir. Nə mən əldən veririk, nə mənə ələ gətiririk. O ki, əldən ələ gətiririk, necə ki, o sol tərəfdə nişan verirəm, o sütunda. Biri budur ki, onlar ki, müvafiq bu sətlərdə deyirlər biz, burada kişavərzi, məhsul təhlil eləməyi çoxaldırıq. Bəndə deyirəm, xeyr, biz burada çoxaltmırıq. Mümkündür bir, az zamanda bu nəzərə gəlsin ki, çoxalırıq və bərən ki, o deymiyyəlləri biz təhlil eləmişik, çoxalırıq. Bəli, necə kərz elədim, vəxti bu göl qurudu, vəxti bu duzların tufanı qopdu, sinomi duz başladı, daha orada deməyəcək ki, bu hansı məzrədir, hansı farmıdır, bu obrüsüdür. Bunların elə hamısı təhtəsi qərar tapacaqdır. Yəni, onlar da aradan gedəcək. Nəinki biz bu gölün qurutmağı ilə qabaqçı məhsul təhlil diləmağı əldən veririk, indiki izafə olmaq da aradan gedəcək. Bənabərin, o əfradi ki, o həmvətənlər, o məsullar ki, bəhs edirlər, biz burada sətlərin vurmağı ilə kəşavərzi məhsulun, ümumiyyətən qəzai məhsulun, ya bətor kulli məhsulatın təhlil diləmağın izafələndiririk. Mən deyirəm, bu zamanı, uzun zamanda bu düz dəyiri, buna deyərik sustainable, davamdar bu ola bilməz. Bu aradan gedir. İkinci budur ki, burada deyirik ki, xop, mümkündür bərq təhlil eləyək. İndi mən gələcəm, buna da bir dəfə işarə eləyəcəm. İkinci də budur ki, deyirik biz burada balıq təhlil eləyirik. Balıq təhlil eləmək düzdür. Müntəhi mərasib bura yeri dəyir. Dəqiqən Azərbaycanı mən də fikirəm, o həddə tanıram ki, eləyə biləm, izar nəzər eləyəm. Əgər vaqən məhsulların hədəfi balıq təhlil eləməkdir, mən pişnahat edirəm. Kesinə Sərdəşdən, Makdan tutdu, ta təqribən Parsabadın yaxınə zan, piləsi var zan, bura arazın kənarıdır. Orada eləyə bilərlər, böyük-böyük göllər düzətmaqla, arazdan su açdığına göllərə. Balıq təhlil eləsinlər, həmən su da geçsin araza. Mən cəman eləmirəm bunun bir müşkülü ola, nə müşkülü qanunusu ola, nə müşkülü teknikisi ola. Yəni, burada bir neçədən sətdin dalısında balıq təhlil eləməqla, aparsaq orada Makıdan tutdu, ya hətta qədər Sərdəşdən tutdu, lap belə arazın kənarıdır. Gəlir ta
piləsi var azan. Burada biz eləyə bilirik toxlu, orada balıq toldu eləyək. Yəni, bu sətlərin balıq toldu eləməyi burada iqtisadi nəzərdən müqayisə eləyəndə orayla heç bir qabili qəbul vəz dəyiri. Batəbəsi bu ki, biz çox şeylər əldən veririk. Sağ tərəfdə sütun ki görsədirik, necə ki dedim, hop, biz bu göl əldən veririk, biz bu mənabeyi təbiyin əldən veririk, biz bu keşavərzin əldən veririk kullən, biz bu məsələyi səlaməti insanlar bizi də gəlir, biz dər nəhayət bu məntəqəni sükunətdən daha təqribən gərək təxliyə eləyək əldən veririk. İndi hər kəsi Hər kəsi mən deyirəm, hər mütəxəssisi, hər alimi, hər məsuli, əgər bu iki sütunun müqayisəsini qəbul eləmiri, mən kəmal-i meylə amad olam ki, onları həm bərnamə televiziyonda, həm radio bərnaməsində, həm web saytıda, həm telefonu, həm miting, konferansda gələk bunları bəhs eləyək. Əgər bunların hangi düzdəyiri dəqiqən Hər kəs istəyir, gəlsin, bizə tozu versin ki, bəli, xeyr, orada bizim hədəfimiz tolitdən, səhv vurmaqdan bulardı, burada zikr olmub, onlar da desinlər, mən kəmal meylindən qəbul edərəm. Onlar ki, mən yazmışam, əldən veririk, onların da əleyhinə bəhs eləsələr, mən onları da qəbul edərəm, əgər düz olsa. Yəni, biz burada elmi bunları istəyirik müqayisə eləyək. Mən burada kamilən bu məsələyi ekolojikini siyasətdən ayırmışam. Mən şəxsən siyasi fərdi deyirəm. Yəni, o qədər mümkün deyib, itilatım Aydüstət kimin deyir ki, gələn burada, ya Cavad Bəy kimin deyir ki, gələn bula, ənzər siyasi analiz eləyəm. Mənimki burada dəqiqən burada ekoloji məsələ müqayisəsidir. Bir dəfə də təkid edirəm. Hər mütəxəssis, hər danışqayı, hər fərd, hər məsul Əgər bu iki sütunun müqayisəsi ilə müxalif olsa, mən kəmal-i meyl ilə amadəyəm ki, bu məsaili bəhs eləyək, imumi bəhs eləyək, bir surəti publik bəhs eləyək, xüsusi bəhs eləyək və görəcək ki, xeyr, biz burada dərvaqə, bu sətlərin vurmağı ilə dərvaqə heç də elə gətirmirik. Mümkündür bir neçə ildə bir miqdar məhsul toldu eləmək nəzərə yetişə. Zəmanı mütəmadidə uzun müddətdə biz heç də elə gətirmirik. Nəhayətdə biz burada bir dənə məntəqəni ki, yəni əz nəzər tarixi, əz nəzər ekolojiki, əz nəzər təkamülü, əz nəzər ictimai, dünyanın o fokus yerlərindən biridir. Dünyanın o laf o belə göz bəbəyi kimin yerlərindən biridir. Biz bunu aradan veririk. Aya doğrudan doğrusuna, yəni Mən bilmirəm, kim hazır olar ki, yəni belə bir tarixi bir yeri, belə bir əsalətli bir yeri, belə bir ərzişli bir yeri, həm keşavərzi nəzərindən, həm ərzəlim tarixi nəzərindən, həm təbii nəzərindən, genetiki nəzərindən, zuğrafi nəzərindən, zəminşinası, geoloji nəzərindən, insani nəzərin əldən versin, dəqiqən mən buna özüm, yəni vaqən təəssüf edirəm. Vəxti mən misafirət edirəm, ayrı məmləkətlərə görəm nə qədər əz nəzər ekoloji ki, onlar yetişir də öz vəzirlərinə. Gedirəm, bir dəqiqə baxıram, o yerdə ki, döymüşük, o yeri ki, tanırıq, o yeri ki, dünyanın ən birinci ekoloji nəzərindən, yerlərindən biridir. Yəni, ərzişi vaqən dünyada o lap o mühüm yerlərdən biridir. Biz bunu özümüz betor məsnuna biz bunu aradan aparırıq. Bax, niyə? Sən gedin 12-ci slayda. 12-ci slayda burada bu ərziş tipisinin bir dənə mən burada şəkli nişan vermişəm. Qabaq da mən yaxından görmüşəm. Çoxlu xəstəxanalar, bimaristanlar Təbrizdə, ayrı yerlərdə, tövsələrdə ki, həm rumatiz, həm dəri xəstəlikləri, yəni pusti mərəzləri üçün keçsinlər bu göldə bu lığa bələnsinlər. Və ya hətta bu lığı, bu ləcəni
Lədəni, bıllığı oradan götürərdilər, hələbilərdə aparardılar, ayrı yerlərdə istifadə elərdilər. Buranın müşəxəs olubdur ki, ərzişi, tibbisi, yəni tibbi ərzişləri çox çoxudur. Münta dəqiqən üçün mekanizm əməl mütalə olunmuqdur. Biz bu zahirdə görmüşük. Əgər bu diqqətlə mütalə olunsa, biz şayet görəcək ki, əslən bunun tibbi ərzişləri ondan çox çoxudur ki, biz bilirik. Bu tibbi ərzişləri ümumiyyətən buranın o duz tərkibatından və bir miqdarda torpağı və hətta quşların burada yaşamağının əsərində bir tərkib yaz bulardı ki, dəqiqən mən mekanizmini bilmirəm. Zahirdə göstərirəm ki, bu vəz bu şəkli göstərir burada. Bu bir adi bir zadədir. Hətta qəl bir neçə illərdən qabaq ki, bu göl haləti normaldir. Lütfən gedin 13-cü slayda. 13-cü slayda mən fəqət 2 dənə şəkil qoymuşam ki, burada sol tərəfdə bu gözəl bu abi ta yaşıl suyu göstərir. Nə durduqda və bir sizə cavan da ki, burada göldə küllər, burada timillər, burada üzüllər və bu fəqət bir yeridir. O həmvətənlər ki, Rəhmanlı tərəfində yaşırlar, Şərəfxana, Şeyxvəli tərəfində yaşırlar, Gülmanxana tərəfində yaşırlar, hətta Səlmaz tərəfində, Xankəndi tərəflərində yaşırlar və ya hətta Mahabat tərəfində yaşırlar. Mən bulan hamısında getmişəm bu sahilləri lap yaxından görmüşəm. Mən özüm şəxsən 100 dəfədən çox bu suva düşmüşəm. Yəni, bura o qədər təfrihi bir yerlərdir ki, əslən də sol qulada ərzişlidir. Sağ tərəfdə də bir dənə göstərirəm ki, bir dənə burada aşıq saz salırıq. Əslən burada balaca bir dəşnilər, axşam dəşniləri, xanavadələr bir yerə yığışmaq. Yəni, xanavadəki haləti var idi buranın. Yığışırdılar, orada saz salırdılar, orada oxuyurdular, orada bu həm təfrih edirdilər və təqribən bir 10 il zad, 15 il qabaq da gətirib burada bir çoxlu hotellər zad düzəltmişdilər. Əzmlə, məsələn, hotel düzəlmişdi. Əgər işte beləməsəm, Şəhərvərzi Nazirliyinin, Vizarət Şəhərvərzi tərəfindən, Şərəfxanadan bir tərəfi qərb, yəni Şəhvəliyə gedən yerdə düzəlmişdi və oradan çoxlu istifadə edirdilər. İndi ki, göl quruyub dahi, o hotellər, o təfrihqahlar ki, Rəhmanlıda dəqiqən mən özüm görmüşəm, Şəhvəlidə görmüşəm, Şərəfxanada, Təsuçda, Salmazda, Gülmanxanada, təqribən bunlar dahi o normal halətdən əldən veriblər və o sərmayəqüzarlıq, o dəramətlər, o şoğullar ki, var idi, bunlar da sahət çox aradan gediblər. Ki, biz bunu da əldən veririk. Tibbi ərzişlərini də əldən veririk, bunu da əldən veririk. Sən gedin 14-cü slayda. 14-cü slayda mən bu meygunu ya xərtəngi Artemia Urmiana ki, tənha qunədir ki, İrandadır və o da oradadır. Ona görə Urmiana adını qoyub ləzinzər elmi. Tamam dünyada həmən ilə Artemia Urmiana tanınır. Bu bir çox ərzişli mövcuddur. Tənha heyvandır ki, şəxsən mən o göldə görmüşəm. Ayrı heyvanda o göldə buracan. Mən görməmişəm ki, qızarış ola. Və burada, bu da orada o cülbəklərdən təqziyə elər. Bu heyvanın bədəni kiçik bir heyvandır. Bədəni 60-dan çox dərsədi, yəni 60%-dan çoxu bədəni protein. Bilirsiniz, protein lap ən birinci maddədir ki, insana, ayrı heyvanlara lazımdır. Bunun o tolidini və bunun istixracını quya əməl elirdilər. Bəziləri bunun ərzişi, illik ərzişin hətta 4 milyarddan çox quzarış eliblər. Hədəfdə mən dəqiqən bunu mühasib eləməmişəm. Bilmirəm də ki, dəqiq eləyə biləm ya yox. Və
Bəli, qayət hətta 100 dolar da 200 dolar hər kilosunun ərziş veriblə dünyada ki, quya müxtəlif məsrəfləri vardı bunun. Bu da təqribən aradan gedir. Yəni, bilmirəm ki, bu sazmanı miləl nə qədər təlaş eləyəcək bunun qabağını alsın. Bəli, o məsullar ki, məsuldular buranın qurumağına, bahis olurlar bu gölün qurumağına, dərvağa bunlar məsuldular bu heyvanın, bu qunən aradan getmağına. O həlqə ki, ekolojiki zəncirdə buna mərbutudur, o həlqənin qırılmağına və burada ekolojiki, ayrı ekolojiki müsibətlərin, faciələrin vücuda gəlmağına. Mən əlbəttə istəmirəm o xaricə ekolojiki elmi çıxam, vəli şayət bunun əzizləri məsələn məzhəbi bəhs eləsək, bir dənə mucuddur ki, bunu yaralanıbdır və biz bunu aradan aparmaqla biz o əzizləri dini də nə qədər biz burada günahkar tanına bildik. Əlbəttə bu mənim təxəssüsümdə deyil, mən buna təkid eləyəm. Bəli, müsəlləm bunu aradan aparmaqla hər nəzərdən biz günahkar. Hər nəzərdən, elmi, ictimai, iqtisadi, hər nəzərdən biz bir günahkarıq. Bir dəfə də mən burada təkid edeyim ki, bunun iqtisadi ərzişini gətirib orada bir tədə balıq ərzişi ilə ehtimalən tolu doluru müqayisə eləsək, onda görürük ki, nə qədər biz burada əldən veririk. Biri mümkün deyək ki, olsun da o dəryada fərz edeyim ki, o aradan gedir, vəli mənimə burada balıq da oldu edilir, mənə mənfəəti vardır. Yəni, biz burada şəxsi mənfəətimizi tərcih veririk ictimai mənfəətə və az müddətli mənfəətimizi tərcih veririk uzun müddət iqtisada. Bu, yəni, heç günə mənim dedimdən qabili qəbul deyir. Əgər bir nəfər amarı vardır, bir nəfərin detası vardır, bir nəfərin yaxşı nəticəsi vardır ki, deyə xeyr, bu ərzişi yoxdur və balığın ərzişi bundan çoxdur. Mən çoxlu xoşhal olacağım və təşəkkür eləyəcəm ki, gətirə o ərzişləri, o nəticəsi, o amarı ümumiyyətdə bizə də verə, bəndiyə də verə, onda mən qəbul edirəm ki, eybi yoxdur. Bəli, nəhayətdə bunun aradan getməklə biz çoxlu müsibətlərə düşar olacaq. Sən gedin 15-imizinə. 15-ci slaydda mən 5 dənə əksi qoymuşam. Yaxından və yaxından mən bu şəkilləri ki, burada göstərirəm, özüm burada görmüşəm. Burada biz bu gölün qurumağı ilə biz burada genetiki yahını, yəni bitkilərin genləri ki, minlər və ehtimalı qəvi ilə milyonlar ilin tulunda, ərzində vücuda gəliblər, biz bunu aradan aparırız. Bərəngi biz bu göl qurusa, bu duzun tufanları bunları da aradan aparacaq. Sol tərəfdə yuxarıda badamdır. Bu bir vəhşi badamdır. Yəni şəxsən, hətta deyim ki, o neçə yerlərdə mən görmüşəm, hətta bir yeri deyim ki, ta dəqiqə müşəxəs olsun ki, nə qədər mən bura yaxından buranı tanıram. Əgər o Təbrizdəki həmvətənlər, Mərəddəki, Yaşəbistərdəki həmvətənlər dəqiqən bürürlər. Təbrizdən gəstəz Sofiyandan gəstəz Mərəndə Sarı, qəblə ziyan bir məntəqə var deyərlər Seyvan. Oradan qeydəsiz, istəyəsiz gedəsiz Müşodana, ora deyərlər Qanlıyar. Qanlıyarda siz gəstəz, o bir dənə dərədir, o üzvüyüzü dağdır, təpədir gəstəz. Sol tərəfdə çıxsaz o məntəqəyə, o döşlərinə, dağın döşlərinə, orada bu vəhşi badamı görə bilərsiniz. Ki, biz bu vəhşi badamı məsələn deyək, bir dənə genindən istifadə eləmək, buyurdu ki, tüm bu orada vücuda gəlibdir, təkamül tapıbdır, bu bevəx gül verər. Bevəx gül verəndə soyuq aparmağın qabağı alınar. Biz eləyə bildik, bunun genini gətirək və istifadə eləyək. İntiqal verək. O məmulu badamlar təhlil edilir. Biz onlara deyərik bir qol ya bevaxt gül verən. Biz burada o məsələ
meseleyi soğuk aparmanı aradan aparak bu elbette biridir. Ondan sonra bunun ayrı mevaddi, nisriyenti ya mevaddi gazayisi ne menedi ayrı mesela kuruluğa bunun devamı ne menedi ve ayrı gazayalar da yerinde. Sol tarafta aşağı şekilde nişan vermişim. Bu bino şəbdərdir, ligumdir. Bunlara o xanava deyil, liguminizdəndir. Bizim orada misafirət eləyək o məntəqədə, həm Muğan tərəfinə misafirət eləyək, həm Mişov tərəfinə, həm Səhəndi tərəfinə. Çoxlu bizim burada vəhşi, deyək ki, şəbdər və yoncalar varımızdır. Bu ayrı ligumlar. Biz bunlara, deyək ki, noxud, noxuda yaxındırlar. Böyle çox çoxdur orada. Şəxsən mən yəni yaxından tanıram bunları. Biz bunları aradan veririk, əldən veririk. Biz bunları bu gölü qurmaqla bu genetik, bu legum xanavadəsi, ya deyək qububat xanavadəsi orada vəhşidir, aradan gedir. Vəsət şəkil ibarətdir qraminədən. Dərvaqə deyək buğda. O ki görsədirəm burada, bu bir dənə vəhşi buğdadır vəsətdə. Ki deyək bu, məmulu buğda ki bizim varımızdır əlan deyək ki, deyərlər, 6 triyen, yəni 3 dənə diploidi vardı. Bu buğdanın 2 qahən 4 dənə diploidi vardı. Yəni deyək ki, məmulu buğda da bizim 3 dənə zofdur. Genimiz vardı. Burada bir zoft ya iki zoftu varımızdı ki burada bir xas genler vardı. Biz bu genlerden istifadə edə bilirik, islah edirik. Bu buğdanı biz müxtəlif yerlərdə görə bilirik. Əz cümlə məsələn onlar gedirlər Əzəbşir tərəfinə. Orada bu Əzəbşirə yenməmiş məsələn o dağlarda bu vardı. Ondan sonra Mişo tərəfində, ondan sonra Qaradağ tərəfində bunlardan vardı və bu gölün qurumağı bahis olacaq ki, bunlar da aradan sağ tərəfdə, aşağı şəkildə bu bir dənə mintidir, nənadır. Müxtəlif yerlərdə, o yerlərdə ki, çeşmə çıxır, bizim müxtəlif burada vəhşi nənalarımız var ki, bunlar əz nəzəri və deyək ki, odur bu və ayrı məvaritdə fovqladədirlər. Yəni, heç oradan ki, mən bilirəm, dəqiq əmək mütalə olunmubdur. Onlar ki, sizlə bunu görələ, əzrümlə gedirələ Mişov dağına. Mişov dağında müxtəlif yerlərində müsafirət eləyələ. Məsələn, deyək ki, Sofyan tərəfindən çıxala, gəsələr orada, məsələn, qanlı yara, ondan sonra gəsələ Mişov dağına, gəsələ siz tərəfinə, gəsələ Tənəvan tərəfinə, Şanəcan tərəfinə gəsələr, ondan gedələ Ərzəlim, o Əlmaz tərəflərinə, Təsuş tərəflərinə ta ilə gedələ Xoyunan Salmasın arasına müxtəlif bu nənaları, vəhşi nənaları o dağın müxtəlif yerlərində görəcək. Bunlar bir ərzişli, bunların bir genləri var. Biz bunları hənuz da ki, hənuz da kamilən mütal edib və kamilən bunlardan istifadə eləməmiş. Sağ tərəfdə yuxarı şəkildə bir miqdar orada ziynəti güllər görsənir. Ki biz bunları müxtəlif yerlərdə görürük. Əzümlə məsələn Cəziri Şahıda mən neçə dəfələr görmüşəm. Əzümlə Sofyan tərəfində mən neçələr görmüşəm. Onlar ki Cəziri Şahı ilə aşinalıqları yoxdur. Məsələn Sofyan tərəfində Təbrizdən gedəndə Sofyana yetişməmiş o rahəni xətti dəmir yolunu rədd olala üstə o təpələrə tərəf orada gəstələ, orada beşdə xordatda görəcəklər ki nələr vardı. Yəni o qədər bizim burada vəhşi güllərimiz var ki hənuz da bunları diqqətlə hənuz mütal eləməmişik. Bunlar da aradan gedər. Hələ bunlar bu 5 dənə şəkil ki mən qoymuşam bunlar nümunələrdir. Yüzlər dənə mən eləyə bilirəm şəkil qoyan bura, mən yaxından tanıram. Dinəm buna təkid edim ki, əziz həvətənlər, əziz məsullar, əziz o nizami əfradi ki, qahəm bunu o etiraz edənlər təkid qərar verirsiniz. Bunlar aradan gedəcəkdir.
Bunlar bize nimetti kalıptı, tarihe nimetti kalıptı, biz bunlar aradan aparırız. Bu gölün qurumağı ilə bizə heç də əlimizə gəlmir. Bəli, görün nə qədər zəttar, bizim nə qədər bu mənabi, əzişli şeylər əlimizdən gedir. Sən gedin 16-cı slayda. 16-cı slayda mən bunu əlbəttə qabaqda bəhs olubdu. Bir dəfə də göstərirəm ki, burada bu düz nə mənədir. Normal halətində hüdudən, indi yox, qabaqda normal halətində hüdudən 200 qram hər litrdə burada duzlar var idi. Təkid edeyim ki, duz deyəndə fəqət o tam duzu deyil, nəmək tam deyil. Müxtəlif duzlardır ki, mən o bir slaydda göstərəcəm. Ki, biz bunları mühasibə eləsək, tənha suda həll olan duzlar, tənha suda həll olan duzların miqdarı 6 müməyyən ehtimalı qəvi ilə bu miqdar 10 milyon tonacan ya orada deyirik milyard tonacan ola. Ki biz bunu gətirək vəsətdə deyək 8 milyard ton bu bir dənə vaqiyyət. Yəni hüdudən 8 milyard ton burada biz düz qalırız. Ki qabaqda mən göstərmişəm bu 8 milyard ton düz eləyə bilər təqribən 40 milyon hektar yeri 1 santimetrə puşeş verir. Yəni, o qədər bu duz. Bu duzun bir dənə mühüm müzadı budur ki, pudrudur. Görürsünüz ki, aşağıda şəkildə göstərmişəm. Pudrudur. Bunu elə çürüyüblər orada, belinlə ya kürəklə, yığıbla birbirinin yanına, aparsınla ya qar yağanda səpsinlə, ya erimə barədə. Orada pudrudur. Bu, yəni, o cür kristal olmur ki, gələ dağ duzları kimi, eris duzu kimi, məsələn, dağ təşkil verər. Xeyr, bu pudrudur. Bunun təbiəti budur ki, bu yapışmayacaq bir-birinə, pudru qalacaq ümumiyyətən və pudru çox sadəliklə yel götürüb və apara bilər o üzə. Siz nəzərdə alın, o biz deyərik gerdibatlar, twister ki, məsələn, vardır, o gerdibatlar ümumiyyətən olar, ya elə tufanlar, bunlar götürəcək və bunları səpsin. Lütfən gedin 17-ci slayda. 17-ci slaydda burada mən bir dəfədə nişan vermişəm ki, bu duzlar ki, deyirik, vardı hala təribən 6-6 ta 10 milyard ton, bütün mütəvəssis 8 milyard ton, bu duzlar nə mənədir? Bu duzlarda həm kationlar var, ki, bunlara biz deyərik filizi, ki, ümumiyyətən sodiumdir, potasiumdir, kalsiumdir, magneziumdir, litiumdir. Ənzər kimiyayı. Ümumiyyətən bunun çoxu ibarətdir sodiumla. Ki, sodium bilirsiniz ki, bir növ halogendir, bir növ ərz edəm faal, məzələn, faal unsurdur, halogen yox, faal unsurdur sodium. Bu, fəvqəladə təri tərkib tapar. Ki, həm bu bitkilər, otlar bunu çox rahat götürə bilərlər, çox rahat həll olar bu. Əsələn, təqribən çox miqdarda eləyə bilər həll olsun. Onun işbahı çox belə tuğlanı təkər ki, işbah olsun. Çox miqdar istik işbah olar və bu həll olar və kamilən də bu ağaçlarda, otlarda, bitkilərdə hərəkət elər, gedər yuxarıya və tuğlidə məhlumiyyət elər. 2-ci line-da, 2-ci rədifdə bunlar da qeyri-filizlərdir. Həman kolordur, həman sulfatın beysidir, əsasıdır və ondan sonra karbonatın beysi əsasıdır. Bunların üçü də çox miqdarda təşxis verilib, ələqsuz kolor. Hala bu kolor ya sulfat ya hidrokarbonat ki, burada göstərirəm mən burada, bunlar nə olar? Ələlxüsus, kolor və sulfat bunlar qəvitərin asiddirlər. Biz bilirik ki, qəvitərin asid təqribən sulfatdır, asidir, sulfurikdir. Kəmən esofor ki, burada göstərirəm. Bu vəxti su ilə, məsələn, yağış su ilə bahəm olsa, sonra tətbil olacaqdır asid, asid sulfurikə. Həmçinin kolor ki, burada mənfi göstərmişəm, kolor bir dənə mənfi, çox rahat su ilə bu tərkib tapacaq, tətbil olacaq asidə. Və bu gələcək aşağıya,
Əlbəttə, üçüncüsü ki, hidrojen, deyək ki, bikarbonat deyil. Bikarbonat çox qəvi asid dəyəri, bunun da təsir olar. Bəli, ələl xüsus bu iki dənə əvvəldəki klordur və sulfatdır. Bunlar baran asidi, yəni asidi yağış toğul delərlər. Onlar ki, dəqiqən açdı, itilaları vardı Şümali Şərqi Amerikada və Şərqi Kanadada və hətta Urfan özündə asidi yağışların ağaçlarda, bitkilərdə, səbzilərdə, hətta saxtımanlarda nə mənfi təsiri vardı, əsən bir nəhayətdir. Bunlar eləyə bilərlər, tamam, ahəki saxtımanları bir təzə aradan aparsınlar, günahsizdirlər. Eriyə bilərlər, çox rahat otları yandırsınlar, elan bir şəkillər mən nişan verəcəqam. Və eləyə bilərlər, bunlar özləri təsir eləsinlər heyvanlarda, insanlarda, ərzəlim, giyahlarda, bitkilərdə bunları amadə eləsinlər ayrı əmraza. Üçüncü rədifdə də bir ayrı elementlər vardı, bromurdu. Flordi və bordi, yinə bu burumurla flor ikisi də bunlar qəvi asid beysidirlər, yinə bunlar da təbdil olurlar asidə, biz biliruq ki, burumur soğuklarda qəvidir, flor lap qəvidir, bunlar da təbdil olurlar, bunlar da cüzdə o, deyək ki, eyri plutondur, yəni məhsumiyyətay həvai, deyək da, zəvvi. Zəvvi təol dilərlər ki, bunlar da yine asid təol dilərlər, bunların da xətəri vardır. Pəs bənabərin biz görürük burada, biz bu, deyək, tufanı düz, ya sinamiyi düz, bu da heç elə düz gəldi burada, yatdı mənim üstünə məndə bunu, eybi yoxdur, silim geçsin, ya eybi yoxdur, bunu filan eləriq. Bunlar yəni əzmzəri şimiyayı, dəqiqən biz gərək bunları analiz eləyək və bunların gələcəkdə təsiratını görsədək, mən əlbəttə burada bir miqdar əzizləri vəxt eləyə bilirəm bunu əncam verəm ki, bunlar əsələn soğuladə bunların xətəri gələcəkdə o məntəqəni təhdid eləyəcəkdir, o məntəqəni təqribən yaşayışa, təqribən qeyri mümkün eləyəcəkdir. Lütfən gedin 18-ci slayda. 18-ci slayda mən burada göstərirəm möv. Bu möv ki var burada üzüm da, üzüm ki, bu, indi görürsünüz, üzümü də vardır, taza dəyiri. Yəni, biz vəxti, biz gələk bu duzlar izafı ola torpaqda, suda həll ola bu ağaç, bu bitki, bu duzun həll olanda bu avəndilərlə gələr, gedər yuxarıya. Nəhayətdə yetişər yarpağa. Yarpağın kənarlarından başlar bu qurusun. Niyə oradan başlar qurusun? Buna xatir ki, bu, dəqiqən daha tanınmışdır ki, su hətta nə quruluqda da olsa torpaqdan ağaç götürər, bunlar deyərlə water potential, bunlar özləri bir fizioloji bəhsidir. Əgər bir nəfər konzikav olsa, mən dəqiqən açaram belələrinə. Bu, oradan gələr, nəhayətdə gedər yarpağa. Yarpağın axır sellirlərində bu, orada accumulatorlar yığışar. Xatırın ki, bu yarpaq gəlsu əldən verə və bu düz orada qalar, yavaş-yavaş yarpaq, ondan sonra yavaş-yavaş şaxə, ondan sonra tamamı bu məhsul aradan gedər. Mən bu üzümü nişan verirəm, o bunlar da muntaydılar. Badamda da bu olar, qirdəkanda da bu olar, üzümdə də bu olar və ayrı məhsullarda da bu olar. Bu ünvanı bir dənə nümunə nişan verirəm ki, gələcəkdə bunu görsəz. Ehtimalən də indi bəzi yerlərdə bu görsənirik. Bilin ki, biz bunu dedik. O adamlar ki, hala mən özüm ünvanı məsul bir dənə vicdanı burada tanıram, deyirəm bunu. Bu olmasın ki, biz qabaqda bunu demədik. O məsullar ki, bahis olurlar bu göl qurusun və bu fəzaya gəlsin, bunlar məsul olacaqlar ayəndə də bunlara. Bu dokumentlərlə bunlar ayəndə də görəcəklər ki, nə iştibaqlar edir. Lütfən gedin 19-cu slayda. 19-cu slayda nişan verirəm ki, o növdə idi. Biri deyə xeyl xov, mümkündür mən səbzə əkirəm, məsələn, biber əkirəm, ya badımcan əkirəm, pomador əkirəm, ya ayrı
məhsullar əkirəm. Bunlara mümkündür, məsələ olmaya xeyir. Bunlara da hamdan çox məsələsi var. Bunları ilə əvvəldə qurulacaq. Görürsünüz ki, bu duzun burada torpağa gəlməyi ilə və bu bitkilər bu duzu götürməyi ilə bilafasilə bunlar qururlar. Əsən bunlar dahi elə bir neçə gün ya neçə həftəyə əvvəldə ki, bunların rüştləri, bunların hesab böyüməyin qabağı alınır, bunlar aradan gedirlər. Bərabərin təqribən hamı məhsullar, nə təna bu məhsullar, o vəhşi, vəhşi otlardakı bizim orada varımızdır. Mən nişan verdim bunlar əzizlərə genetiki, nə qədər biz ərzişlər vardır, nə qədər biz gəhbulaq qoruyaq, özümüzdən artıq olaq qoruyaq, bunlar da yavaş-yavaş bu sistemdə aradan gedəcəklər. Lütfən gedin 20-ci slaydda. 20-ci slaydda bu duzu nişan vermir. Bu həman o yağış ki, asididir nişan verir. Ki, həman bu kolor ya sulfat ki, yağışla təxş olur, o tufan duzu götürür, onun da yanında yağış yağır, o təbdil olur asidə. Bu gələndə aşağıya tüm bu yağış suyunun pH-i, pH-i də pH-i aşağıdır. Bu, bilafasilə bu basları yandırır. Əbəttə, mekanizmi ki, bu olur. Yenə bir adam kontrol olsa, mən Kemal Meylə onun mekanizmin tozih verə bilirəm. Biz, yəni, həm torpaq tərqinə, həm hava tərqinə biz dərvaqə bu məhsulları aradan aparacaq. Həm o məhsullar ki, o məntəqədə vardı, həm o məhsullar ki, o məntəqədə sırıq təhlil eləyək. Bu əsasda o həmvətənlər, o məhsullar ki, deyirlər, biz kişavərzini burada tovsa veririk çətvurmağına, həmən məhsulat kişavərzi bu əsaslarda aradan gedəcək. Ona görə zamanı, uzun zamanda məhsul təhlil eləmək orada aradan gedəcək. Nə tənha biz də izafə məhsul təhlil eləyəməyəcəyik, təzə məhsul təhlil eləyəməyəcəyik. O qabaqdadan ki, yetişibdir bizə nəslaha, nəsl təhlil edirdik. Onlar da islah olublar, bir miqdarda yaxşılaşmışlar, onlar da aradan gedəcəkdir. Bizə yəni burada əzizləri, kişavərzi, əzizləri o kət təsərrüfatı Şimali Azərbaycanda gəl biri baxırıq. Biz burada təqribən məhkumuq və gərək biz burada indidən bunları kamilən biləm. Lütfən gedin 21-ci slaydda. 21-ci slaydda mən kamilən bunu müşəxəs edirəm ki, əziz həm vətənlər, əziz o kişavərzilər. Onlar ki, ələl-xüsus məraqə, bünab, məlikam, miyandab, mahabad, urmiyyə, salmaz tərəfində deyilən. Deyirlər ki, biz burada bu səddərin olmağından biz bəhrəmənd oluruq və məhsul təhsil edirik. Sizə heç günə bir məsələ olmayacaq. Siz o məhsul ki, təhlil edirsiniz, siz suvarmağınız yuxarıdakı bu iki şəkildədir. Sağ tərəfdə yuxarıdakı şəkildə göstərir ki, siz orada, küllən orada, Azərbaycanda, İranda, ümumiyyətən və Azərbaycanda da ələlxüsus kərdi, yəni nəşli su işlədirik. Yəni, biz su burada, miqdarı su işlədirik, sət-dərsət nəzərdə alsaq, biz gətiririk, ötürük kərdiyə, uzun kanaldan gəlir, ötürük kərdiyə, kərdidə bu bir miqdar batır, hüdudu bir 20-30 cm aşağıya gedir, dönür, forəndə buxar olur. Bu məntəqə, quru məntəqədir hava nəzərindən, hüdudən orada deyərik, relative humidity, buxar, su, havada orada məmulən 40-60 dərsətdir. Yəni, orada yerdə nəsə olsa, bitkidə nəsə olsa, ya məhsulda nəsə olsa, bilavasitə bu təhqir olacaq, aradan gedəcək. Bir xatir in ki, o məntəqədə dəv qurudur. Orada benudurət,
O yakıl etip humidity o buhar su havada vardı. Nüzreten 60 dereceden yukarı gider. Bu PT'de formülleri vardı ki diğer ıqtılara biz water potential. Yine bir nefer istesə, mən bunu Kemal Meylə tozu verirəm ki, əslən 60'da 70 dərsət o buxar havada olmaqla biz eləyəmərik yerdə bu suyu tulanı müddət mərtub saxlayaq, eləyəmərik bu bitkiləri də orada susuz saxlayaq. Həmsinin o üstdə, sağ tərəfdə bir miqdar o nəşli su ki, farodir. Qabaqca da mən bunu demişəm, Muğan tərəfində bu çox istifadələr. Bunlar ikisi də ələn dahi o metoddan xaric olublar. Sistemi suvarmaqda, sistemi abiyarda bu metodlar aradan gediblər. Bombani misal, yuxarıda sağ tərəfdə nə tənə biz suyu əldən veririk, nə tənə o su aşağı da batıb getmirik o yeraltı sularına, buxar olur gedir aradan gedirik. Biz burada bahis oluruq ki, bir miqdara soxlayıq, bizə hərzə ot göyləsin. Ələf hərzə da. Hərzə ot göyləsin ki, çoxlu məsail gətirir qabaq. Əsən, bu iki şəkdə suvarmaq belə müddətlərdir ki, o texniki məmləkətlərdə aradan gedib aşağıda sağ tərəfdə baranı suyu nişan verir. Sprinkler. Yəni, bu təhdif şardır. Gəlirik, bu yuxarıdan səpilirik. Biz dəqiqən burada bunu kontrol edirik və aşağıda sağ tərəfdə qətvəyi sudur. Yəni, qətvəyi sudan burada biz istifadə edirik. Qətvəyi sudan istifadə edirik ağaçlara, hətta möylərə, almaya, əriyə, şəftəliyə, hülüyə və qeyrə, girdəkana və hətta səbzilərdə də, məsələn, qoğuna, yaxşı, qarpıza və pomodora, badım, qırmızı badımcana, biberə. Hamısına bundan istifadə edirik. Miqdarı su ki, biz burada barani ya qətveydə işlədirik, dərhidudu 20-25 faiz ya dərsədir, su ki, biz nəşidə işlədirik. Gəlin ki, biz burada yəni o sətləri vurmaqla biz dərvağa suyu hədərə veririk. Biz eləyə bilirik dəqiqən o dəqiqən. Biz eləyə bilirik, həmən məhsulları tolid eləyə, sistemi suvarmağı dəyişməkdir. Sistemi suvarmağı dəyişmək bir şey deyil ki, indi bu teknik belə o qədər sadədir ki, o qədər sadədir ki, hər yerdə var. Yəni, o pulu ki ayrılır ehtimalən, fərzi buyuruz ki, bir böyük projə versinlər, kanal vursunlar, tunel vursunlar, o münasibdir ki, o pulu bilafasilə, Gətsinlər qoysunlar bu tekniklərə tamamı o nəşli suları, silabi suları, həv ya faroq, ya hesab silabi kərdi suvarmağı təbdil eləsinlər abiyarı, baraniya ya gətriyə. Yəni, biz burada eləyə bildik 20-25% həmən su ki biz işlədirdik, işlədək həmən məhsulatı oldu eləyək. Bidudən də 70-75% o suyu, ya hətta 80% o suyu sonra gətirək o göləyi orada diri saxlayaq. Axı biz nəyini yaq? Əgər bir dənə bizim burada məhsulumuz müvafiq dəyiri, qeyd əz bu deytası vardır, lütfən və lütfən mən xayiş edirəm gəlsin, imuma desin, bizə desin, bəndiyə desin, ayət öhdür ziyar sədrə desin, obri suslara desin, obri məhkiklərə desin ki, yox, iştibahdır, məsələn, yox, düz dəyiri, barani ilə, biz qətri ilə, biz bu işi görənmərik və biz yəq bu işi görəm. Dəqiqən bu düz dəyiri. Bərəncə, tənha Amerika deyir ki, mən birləri tənha, məsələn, birləri 6 ay qüzəşdədə 6 dənə ayrı məmləkəti xaricəz Amerika müsafirət eləmişəm, Çindən Meksikəcan, dəqiqən gedəndə orada baxıram, görəm, aya, məsələn, fərz buyuruz, Meksik deyək ki, İran kimin dərhalı tosədi, orada nə olur? Görə bax, çox rahat olur da. Bax, niyə olmur? İranda niyə olmur? Niyə biz özümüzü dara çəkirik? Niyə istəyirik biz orada bu gölü qurudub, aradan aparaq? Niyə istəyirik ki, oranı, o məntəqəni nişimən üçün əsən bərbad edir?
heç günə elmi buna paya yoxdur. Hər fərdi ki, müvafiq dəyiriz, əziz gəlsin burada bizə, nişan versin. Sabahları həmən məsullar orada məsul olacaqlar. Onlardan gələn nəsli də bundan şərməndə olacaqdır. Ki, bahis oldu burada bir miqdar Xuday Nəkədə şəxsi mənfəətüsün, bir miqdar nədamkarı üçün, nədanəmkarı üçün, bir miqdar kəmitla üçün bir belə burada faciəyə ekolojisi yaratdı. Ax, bu belə heç yerdə, heç nə əz nəzəri elmi, nə əz nəzəri məzhəbi, nə əz nəzəri istimai gərək qabili qəbul olmasın. Mən elmi lahazdan bəhs edirəm bunu. Elmi lahazdan burada o gölün qurumağı qabili qəbul deyil, o gölün qurumağı məsnudur, o gölün qurumağı irtibatı var, o qeyri-niyaz səhvlərin olmağı ilə. Lütfən gedin 21-ci slayda, 22-ci slayda lütfən. 22-ci slayda mən bunu bu şəkli qoydum ki, bu şəkli əlbəttə İrandan dəyirim. Bu şəkli qoydum ki, əgər bir nəfər desə, xeyr, tənha təşavvərzi dəyiri, məhsul tolu denilmaq dəyiri, tənha balıq dəyiri, biz burada bərqi də tolu denilir. Həzim o məntəqə bir yelli məntəqəsidir. Mən orada böyümüşəm də. İllər boyu orada böyümüşəm də. Və orada səhər durursan, orada deyirlər meh yeləsir. Məsələn, deyək, Təbrizi, o zadın şərqin, gölün şərqin şümalını nəzərdə tutsaq, orada bir yel əsər səhərlər, təqribən gecə yarısından biraz sonra başlar. Tahidudən, deyək, saat 9-10 azan, 11 azan. Əsər deyirlər meh yelir. Çoxlu meh yeləsər. Nahardan sonra da ağ yel əsər, o göldən əsər, o dağlara tərəfmiş, o dağına və səhən dağına tərəf əsər. Və həmsinin Qərbi Azərbaycanda da bu sistem. Çoxlu orada yel vardır. Məsələn, tənha o Cəzirə-i Şahının heç deyək kətlərində yoxdur, dağında var. Səraydan gedəndə, lap dəqiqən müşəxəs eləyib. Səraydan gedəndə, çıxasız səraydan o taza yolundan getməyəsiz. Səraydan qədim yolundan, qədih yolundan. Çıxıb aşağısız ağ gümbədə. Dəqiqən orası müşəxəs edirəm ki, bunun zadı qalmasın, bir nüqtəsi qalmasın. Orada gətirək bu turbinhayı badıdan, bir yel turbinlərindən, windmill, qoyaq, nə qədər bərq toldular. Bir zərrə orada turbin abi qoyasana sətlərə, bir dənə məntəqəni dağdasan ki, mən burada bərq toldayırıb, sən bu məntəqi dəyirik. Gətirin o Eynalı dağında, gətirin Səhəndin aşağısında, üçü tərəfində, gətirin Mişo tərəfində, gətirin Ərzəlim Gülmanxanadan o tərəfdə, Mahabadla Urmi vəsətində o dağlarda. Bu vindimillərdən qoysaq, kifayət edir, oradan nə qədər bərq toldular. Niyaz yoxdur orada 3 dana, 5 dana, 10 dana, 20 dana turbinə, ehyanən bir cüzü mümkündür o da. Mümkündür bərq toldiləsin. Bərabərin görürük ki, biz burada dəqiqən, yəni, əgər bir nəfər bəhs eləsə ki, biz burada əz nəzəri bət oğlu idi bərq, bərq toğlu deləmağa biz burada səddərimiz mor istifadə qərar tapırıq, biz bu da mənim nəzərimdən və ehtimalən deyirəm ki, ayrı mühəqqətlərin nəzərindən də bu rədd olur. Lütfən əvəz elin 23-cü slayda. 23-cü slayda bir dəfə də mən gəldim, həmən müqayisəni elədim. Sağ tərəfdə o sütun ki, biz bu sətlərin vurmağı ilə nə mən ələ gətiririk, o sol tərəfdə nə mən ələ gətiririk, sağ tərəfdə nə mən əldən veririk. Sağ tərəfdə bir dəfə də gedib, deyim ki, əgər biz keşavərdə toğlidinə orada bəhs edirik ki, sətlərin vurmağı toğlidə məhsul edirik, düz deyil. Kamilən, bir slaydlardan sonra əgər birinin etirazı vardı, buyursun. Orada nə tənha məhsul toldu eləyəməyəcək, qabaqçılar da aradan gedir. Əgər deyir ki, yox, biz burada bərq toldu eləyirik, bərq toldu eləyəcək, axı turbin də. Orada gətsən, bir sər turbin qoy, əlan belə, o turbini qoymaq elə bil, ağa cəhmaq kimindir də. Mən müsafirə deyirəm, görürəm, Urupada, ya hətta Amerikanın özündə və Amerikaya şümaldırsa, görürəm ki, ağa cəhmaq kimin, əsələn, meşə kimin bunlar əkilir, mürəttəb. Niyə orada olmaz? Müsəlləm olar, müsəlləm yel soqlarımızdır, müsəlləm şiddətli yerlərimiz vardır, müsəlləm orada turbin qoymaq olar, müsəlləm orada bərq almaq olar. Dubarədən deyək ki, balıq toğlidinə biri budur ki, deyəsiz, mən xeyr otmuşam burada, mühabat elə, mən istəyirəm burada balıq toğlid eləyəm. O dahi mən desəm də onda ayrı sözdür. Tüm mən deyirəm,
mən elirəm daha buna söz olmasın da ayrı sözdür. Mən də dubar edən pişnaha deyirəm müqavilində ki, əziz, məcmuda, istəyirsiniz Azərbaycanda, istəyirsiniz İranda balıq toğul eləyəsiniz, arazın kənarı çox münasibdir bu işlərə, orada imtihan da olubdur, orada da toğulid olur. Çox ucuz, rahat, məntiqi, elmi toğulid olar. Nə orada bir müsibət ekoloji gələr qabağa, nə bir göl quruyar, nə də orada bir gələcəkdə faziyyə, ərz edim ki, mənabi təbii qabağa. Sağ tərəfdəki nəmən əldən veririk, qəti misallən biz dəryan aradan gitməklə bir dəfədə. Biz bu tamam ərzişləri ki, tibbi ərzişləri, orada recreation deyək, təfrihi ərzişləri və qeyr aradan gedir, mənabi təbiimiz əldən gedir, artmıya əldən gedir, genetik ziyahı əldən gedir, ayrı məhsullar əldən gedir, keşavərz əldən gedir orada, toğlid məhsul aradan gedir. Kullu orada məsələyi, səlaməti insan orada bizə də gəlir və kullən orada zindəqanlıq pikidə olur və təqribən bir tərzi zindəqanlıq orada aradan gedir. Əgər tərcih verir ki, Xuday nəkərdə biri az nəzər siyasistdir orada zindəqanlığı orada vaqən gətirsin, o qədər məhdud eləsin ki, xəlq orada köçsün, o ayrı məsələdir. Bəz nəzər ekoloji ki, bu bir dənə kamilən iştibahdır, bu bir dənə məsnovi müsibətdir, toğlid olub, təbii dəyir, yağışın yağmamağının əsərində dəyir, sətlərin vurmağının əsərindədir. Bir dəfə də mən deyim ki, bu sətlərə bizim niyazımız yoxdur. Hər kəs ki, nə deyir ki, xeyir vardır, buyursun. Əgər bir nəfər desə ki, bu sətlərin dalısında sular o qədər dəyir ki, bu gölü orada normal haləsində saxlasın, xeyli xub. Əgər bu cürüdür, mən niyə hətt dəqəl o amarlar ki, verilib 27 min ildə bu göl niyə bu müsibətə düşər olmuqdur? Niyə bu vəzə gəlməkdir? Niyə Van gölü bu müsibətə düşmür? Niyə Ermənistanda, Azərbaycandakı Xəzər dəryası niyə bu müsibətə düşmürlər? Dəqiqən o, dəqiqən bizim müsibətimiz o səhvlərdir. Lütfən gedin axırıncı slayda, 24-cü slayda. Bunları deyəndən sonra mən bir dəfə də yenə bir rahəllər ki, nəzərimə gəlir münasib ora, irayə edirəm. Əgər biz istəyirik və hər dəlili siyasi, ictimai ya fərdi bu müsibəti saxlayaq, o ayrı söz. Əz nəzəri elmi istəyək bərxurd eləyək, bu pişnaqları mən eləyək. Bilafasla bu sətlərin suları asılsın və getsin gölə, göl başlasın canlanmağa və öz normal halətinə qayıtmağa. Qeyr əz bu çarəsi yoxdur. Yəni, biri deyə ki, biz xeyr, nəyim, dubarədən, Aidət Sədin buyurduğu kimi, Xəzərdən su gətiririk, Arazdan su gətiririk, Zabdan su gətiririk. Xəzərdən su gətirmək çoxlu müşkilatı vardır ki, tamam onlardan gəl pompaj ola, olan çox-çox müsibəti vardır. Arazdan su gətirməğin məsələyə beynəlmiləli qəvanin orada mətrəhdir. Orada o qədər su gətirilməz. Zabdan su gətirmək da mümkündür kömək eləyə. Orada da xob, mən heç mani görmürəm. Üçüncü qismətdə təkinə nişan verirəm ki, bu ola bilər. O da müntəha mükəmməli halət ola bilər. Əgər biz bu sətləri saxlayaq, öbürü mənabədən istiyaq su gətirək, əmələn olmayacaq və hətta bir gün ediyək, məsələn, bir hər saniyədə 5-6 metr mükəb arazdan su gətirək, bir 10 metr mükəb zabdan su gətirək və Xəzərdən də ki, olmayacaqdır, bunlar məsələni həll eləməyəcəkdir. Bunlar dərvaqə bəhanədən artıq olmayacaq. 2000-ci rədifdə metodhayı suvarmaq gərək orada əvəz olar. Biz istəyək məsələnin həllinə bir niqdam eləyək, həmən sətləri atasaq, suları gəlsin. Bilafasilə, mən mötəqidəm, dövlətin vəzifəsidir ki, bunlara bila əvəz pul verməkdə. Ya aşağı bəhrəli van verməkdə tamam məhsul toliyyənləri təşviq eləyə və hətta bir məqdər məcbur eləyə ki, o su sistemlərin təbdil eləsinə baraniya, təbdil eləsinə gətirəyə.
tamam məhsullar çordakiləri bu su metodları, barani və qətreyi cavab verir. Tamam ağaçlarda, təbii miqdarı çoxlu səbzlərdə qətreyi cavab verir. Tamam onlarda ki, məsələn, çuğəndərdir, məzərsim, ya buğdadır, ya məsələn, günəbaxandır filan, onlarda da barani tamamilən cavab verir. Hər kisində cavab verir, siz eləyə bildik hüdudən 20-25% həmən su için dişlədirik. Nəşli halətdə onunla bu məhsulları vücuda gətirək və əmələ gətirək və bəqiqə su geçsin o gölə. Üçümüzün nəzəki dedim, əgər onlar məhsullar vağən istirlər zabdan ya arazdan da su gətirsinlər, heç manası yoxdur, onu da gətirsinlər. Bəli, qədr müsəlləm bu həlli məsələ dəyiri. Bu məsələyə köməklik, məsələnin həllinə köməklik eləyə bilər, bəli, məsələnin həlli dəyiri. Məsələnin həlli o səhvləri aşmaq. Dördümüncü qismətdə ki, əməl olmubdur, bu da tədricən əməl olar, o sular iki bu çaylardan götürülür və şəhərlərdə istifadə olunur. Əz cümlə, məsələn, o su iki suğatıdan gəlir Təbrizə, hüdudən qərardır ta 6 metr mükəyyəb hər saniyədə gəlsin. İndi nə qədər gəlir 3 metr mükəyyəb 4 və ya az çox. Bu sular da eləyə bilər, təsliyə olunsun, filtr olunsun və qeytərilsin. Bunlar da həmən gölə, bunlar da yenə köməklik eləyə bilər, həlli məsələ dəyiri. Dünyanın hər yerində bu olubdur və orada da ola bilər. Bunda sərmayə qüzarı lazımdır və sərmayə qüzarı da gərə dövlət tərəfindən, ya dövlət mərkəzi tərəfindən, ya o məhsulini məhəlli tərəfindən gə ola, dostlar da təmizlənə qeytərilə o gölə köməklik eləyir. Beşinci mövrid budur ki, bir dənə konferansı beynəlmiləli. Ora bir dənə konferansı beynəlmiləli lazımdır. Mən bugün danışıram, mən o hətta itilam da danışıram. Mən hamısına bulan mütəxəssis deyirəm ki, aidətü ziyasət edək mütəxəssis deyir hamısına. Hərəmizin bir miqdar mütəxəssis. Vəli dünyada o qədər bu zəminədə mütəxəssis var ki, kəmal meylinə bunlar gəlib orada köməklik eləyir. Mən bilmirəm, vaqən, yəni, o demişdi, təəssüf edirəm ki, İranda hər bir balaca şeyə konferansı beynəlmiləli qoyulur. Bu yekəlikdə faciəyə ki, nə tənha Azərbaycanı təhsil edir, bəlkə Türkiyənin qismətini təhsil edir, Azərbaycan şimalının ya Cümhuriyyə Azərbaycanı təhsil edir, İranın obri qismətlərini də təhsil edir, şayət Ərağa da bir miqdar müsibət edir. Bu yaşaqda faciəyə bir dənə niyə konferansı beynəlmiləli qoyulmur və mütəxəssisayı beynəlmiləldən dəvət olunmur. Gələlər orada, onun müxtəlif boduların orada bərrəs eləyələr və nətayicə də deyələr ki, nə ittifaqlar düşür və nə olmalıdır. Mən yəni günləri məsul olsam, günləri standart olsam Azərbaycan şərqidə, ya Azərbaycanı qərbidə, yəni ki, məsul-i mühit-i-zist olsam orada, yəni ki, dövlətə, vizarətxanada məsul olsam, bilafasilə iqdam edərəm, bir dənə konferansı beynəlmiləliyə azad qoyaram ki, hər kəs dünyanın hər yerində buna təxəssüsü vardır bu zəminədə, gəlsin bizə köməklik eləsin. Axı, niyə eləməyək? Nə bahis olur ki, biz bunu eləmirik? Gəlsin orada, onda bəndə də gələcəm, onda da layiqdir, ziyadə mümkünlük gələr. Yəni ki, bir növ biz də orada çox şirkət eləyək və ayrılığa da qədim səllər, mən bilirəm, gələcəklər, biz də köməklik eləyəcəklər. Bu bizə lazımdır ki, həmə canibəsin, tamam quşələrdən, tamam məvaritdən, tamam əbaddan bunu biz bərrəs eləyib və indiyə və ayəndiyə orada irayə tərik olun. Altıncı qismətdir ki, axır qismətdir, dəqiqən orada bir mühim, beynəlmiləli təhqiqat mərkəzinə niyaz var. Mən vaqən görürəm ki, nə qədər ayrı yerlər düşürlər. O həmkarlardan ki, məsələn, Hindistandan gəlirlər, Çindən gəlirlər, müxtəlif yerlərdə, məsələn, Otvişdən gəlirlər, məsələn, Brezildən gəlirlər və qeyrə və qeyrə. Görürəm ki, bunlar öz məmləkətlərində həlli məsail. Hətta deyək, oraya o xızada var, o Xəlic Farsın o tərəfində məsələn Ummanda var, Umman, bir dənə balaca məmləkət, Ummanda nə qədər müşabih məsələyə
orada təhqiqat aparır. Bax, bizim nə mənəmiz var? Aya biz orada, məsələn, islah nəbata nə qədər orada işləyirik ki, o məsələ, o məsailə mərbud, bu faciəyə mərbud. Aya suun tərkibinə nə qədər işləyirik? Məsail müxtəlif. Ve geyrəz bu ki, biz burada bir dənə beynəlmiləli təhqiqat yer açsaq, bəs siz beynəlmiləli qoymayasınız, qoyaq ki, mərkəzi təhqiqatı, məsələn, Urmu Gölü, Leyka Urmiye və burada açsaq bunu azad qoyaq. Azad qoyaq, yəni biz burada akademiki bu məhəqqiqlərə imkanat verək ki, bunlar azadana təhqiq edib, orada həll məsələ eləsinlər, irayə təliq eləsinlər. Bu cür deyək elə bir gündə, beş gündə olar. Bu gəl müdavim orada mərkəz təhqiqat idamə tapa, müxtəlif məhəqqiqlər orada, müxtəlif zəmbələrdə, müxtəlif rişdələrdə, müxtəlif niyazlarla təhqiqat aparalar və müşkülləri həll eləyələr. Mən bununla, Səvat bəy, bir dəfə də təşəkkür edin sizdən, Aydəsi Ziyadan və tamamı baxanlardan, eşidənlərdən. Mən burada da bölüşümü gətirim axıra. Əgər bir tövsiyə ya bir sual olsa, mən burada varam ki, onlara qulaq asım, dərhətdən əvvəl də cavab verim. Bəli, çox təşəkkür. Həmvətənlərimiz eyni zamanda ekranda gördüyünüz Təbrizli 76@yahoo.com eləyə bilərsiniz. Əgər bir pişinadınız olsa, sualınız olsa və yaxud əlavə bilgiləriniz olsa, Sayın Profesora göndərə bilərsiniz. Çox təşəkkürlər bir daha Sayın Profesor. Mən həqiqətən yəni inanmıram daha bundan aydın, bundan açıq, bundan mükəmməl ki, elmi yəni bir tədqiqatdır və çox sadə bir dildə sanıram bu müsibət millətimizə çatdı. Yəni bizi seyr edənlər, o adamlar ki, bizi seyr edirlər. Əminlik, yəni heç olmasa o görə bilməyənlər bu verilişi, yəni bu qisməti sadəcə sizin, yəni Sayın Doktorun bu verilişini, danışlığı və slaydları biz CD-yə yazıb, DVD-yə yazıb paylamaq olar digər ayrı-ayrı həmvətənlərimiz ki, fürsət tapıb, yəni televizyonu görə bilmirlər. Çünki bu elə bir məsələdir ki, bunu ümumiləşdirmək lazım. Bunu gərək millətimizin hamısı bunu görsün ki, nələr baş verib və nələr bundan sonra hansı müsibətlər torpağımızı, millətimizi gözləməkdədir. İcazənizlə, Sayın Doktor, biz çox qısa bir ara alırıq. Aradan sonra telefonlarımızı açıq qoyacaq və əgər həmvətənlərimizin sualı olsa, yəni sizdən xahiş edəcəyik ki, yəni onlara da bir yəni cavab verəsiniz. Hər halda uzun zaman oldu, çoxlu vaxtınızı tutduq. Bir daha təşəkkürlər. Əziz həmvətənlər, qısa aradan sonra verilişimiz davam edəcək. Bizimlə qalın. Sonalar boş kaldı göller. Sen de vardır benim hatireler. Aman Urmu gölüm, qurusan öller. Düştü den
halam döldü durnalar. Mene gem düştü gem düştü. Gözümden akan yaşı gölümüzü yine doldursam eğer, yaralı durnam Urmu'ya dönersem mi? Gülüm yanar.